Salam sabahınız xeyirli olsun. Gününüz uğurlu olsun. Bay ne olaq? Deyir biz canlı ifadırıq. Fonoqrama yox. Mikrofon olmadığı için tərcümə elə. Nuran çok sağ ol. İnci qrupu çok sağ olun. Səhər səhər gəlirsiz. Enerjinizi bizimlə bölüşürsünüz. Çok zarfasız. Bunu heç birini qınamır ama. Bizden izleyenler nətər olacaq. Belə olmazlar da. Bizden nə əskik nə artıq. Eyni. Hə. Sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Gününüz rəngarəng olsun söyləyirik. Bugün necə bir verilişin şahidi olacaqsınız onu bilmək istəyirsiniz. Onda gözünüz ən baxımlı kanalda və ən baxımlı səhər verilişində olsun. Sabahınız xeyirli olsun. Rəngarəng səhər efirdədir. Rəngli-rəngli qonaqlarıyla əhvalınız, keyfiniz necədir bilmirik. Məncə dünənki canlı ifalardan sonra yaxşısınız. Bugün canlı ifa eşidəcəklər, düzü zəl. Əlbəttə eşidəcək. Özə biri var ki, qonaqlardan canlı ifa sosial mediada bir xeyli səs gətirmişdi. Yəni onun elə o qədər gözəl canlı ifa etdiyini bəziləri bilmirdi, amma gördülər. Bugün bir daha təkrarlayarıq, təkrar bir yanasıdır. Çünki onunla da eyni məktəbi qutarmış. Amma o birinci sinif... 10 yaşı düşmür, sən nətər? Mən o 6-cı sinifdə oxuyurdum mən məktəbi bitirəndə. Demir, neçənci, 2000-ci, 1000-ci sinifdən oxumusam? Hə, 2000-ci ildən daxil olub o Bülbül adına oxudu ixtisas musiqi məktəbinə 1-ci sinifdə. Mən artıq... Əsas o da eyni məktəb, tapdın da yəni, bir ortaq. Həm də yox, Xanəndəlikdə də ikimizdə Əlbaba Məmmədovun dərsində. Bax, Zakir Əliyev gələndə biz eyni Neftçalalıyıq, amma biz demədiyik, biz eyni yerdən yerliyik. Bəsdir də zal. Birinə məktəbdə oxuyursan, birinə üniversitə oxuyursan, birinə məhlədə böyüyürsən. Mən neyinim ki, bizim ətrafımız daha yaxşı. Nəyə qədər olar? İndi sən sabah,
Böyle bir aparcı olasın. Aha. Diyeceksin ki, diyeceksin ki, bir yerden insan ben belli şeyden de, veya sen belli şeyden de. Biz birbirimizi qonaq çağırdığımız halda diyeceksin ki, oyda. Sen ben qonaq çağırmasam ama ben çağırarım bir gün. Ha, bak onu düz dəqiq bilirsen, bak hoşuma gel. Ben de diyeceğim ki, hayda 20 il bundan qabaq. Onda isə sən cavan idin. Mən də deyəcəm, "A, 20 il bundan qabaq verilişimizə yalnız sənin məhrə dostların, məktəb yoldaşların, insan yoldaşların." Mən neyim ki, sənin oxuduğun məktəbdə belə istedadlılar olmayıb? Neyim? Ha? İstedadlı olmayıb nə məhləsində? Mən incəsənəti bitirmişəm. İncəsənətdən bütün demək olar ki, incəsənət xadimlərini çox sordan çıxıb, amma mən hər dəfə dəvət etmirik də, yəni onları hələ bura. Hələ dəvət et. Tamam. Onda ilk qonağımızı dəvət edək mi? Öz ifası ilə gəlir. Məhin Hümbətova gəlir. Buyursun, xoş gəlir. Hoş gəlmisiniz. Hoş gördük, musiqiçilərimizi də salamlayıram, bütün tamaşaçılarımızı salamlayıram və hər kəsə xoş gün arzu edirəm. Necəsiz? Enerji necədir, yerindədir? Möhtəşəm, hər zamanki kimi sizi gördüm, lap yaxşı oldum. Yaxşı olacaqsınız, biraz da maraqlı söhbətlərimizlə, maraqlı oyunlarımızla daha da yaxşı olacaqsınız. İnanmıram yaxşı olsun. Yox, yaxşı olacaq. Amma mehinə dəymə. Çünki sinif yol, məktəb yol, yox, məktəb yoldaşısınız ona görə. Məktəbdə bir yerdə oxumuşuq, amma ondan da əlavə söhbətlər var. Hə, düzdür. Onu da deyim.
Onun da səbəblərini birazdan açıqlayırıq. Nədir səbəblər? Səni dəyməyəcək bugün sənə. Yəni tapşırılan. Qoy danışsın dəyək də, qoy danışsın. Deyin ki, dəyə də bilməzsiniz zaten. Belə yo, yo, estağfurullah. Dəymək məsələsi deyil. Amma bilirəm siz verilişlərdə bəzən qonaqlarınızı biraz iynəliyirsiniz. Biz? Asla. Məsələ bilirsiniz mi nədən ibarətdir? Əgər sənət varsa gərək ən azından sənətə görə hörmət olunsun. Bəli. İnsanın gərək bir kökü olsun, kökü varsa gərək kökünə görə hörmət olunsun. Bəzi məsələlər var ki, elə insanlar var ki, onlara dəymək lazımdır. Dəymək lazımdır, çünki ortada heç nə yoxdur, sadəcə özləri var. Köklərində nə sənət var, nə bir şey. Canım mənim, mən bilirəm sən nə eləmək istəyirsən, amma ehtiyacı yoxdur. Mən post uzaqdan müşahidə qabiliyyətim yaxşıdır. Bilirəm ki, siz artıq o rubrikanı səhv eləmirəmsə yığışdırmışsınız. Yo, yo, sizə kim deyir ki, bugün var o rubrika? Biz mi burada? Burada. Nəysə, kimsə bizə, hansısa bir müğənni və yaxud da kimsə bir hansısa bir verilişini aparsa, heç bir qadığa qoya bilməz. Yo, əlbəttə ki, qadağadan getmək, hər verilişin öz formatı var təbii ki. Bəli, bizim verilişimizin bir formatı var. Sadəcə olaraq etdiyimiz qonaqlarımıza bir də edə bilmədiyimiz üçün hər dəfə eyni qonağa game rubrikası olmaz ki, ona görə stop demişim. Belə də ürəyin istəyirsə, bugün sənlə. Gözəldir və mən xahiş edirəm ki, bugün o rubrikaya biz həqiqətən də stop deyək. Ya, bugün hansı rubrikalarımız var? Burada bir dənə stopu biz deyirik, gəl bura. Onu birazdan biləcəyik. Mehim, buyur, dəvət edirik səni. Və yeri gəlmişkən, rəngarəng səhərdə hər qonağın öz yeri var. Heç bir sənətkarı indiyə qədər nə incitməmişik. Nəyin eləməmişik, heç bir qonağı da nəyin incitməmişik, nəyin eləməmişik. Biz sual veririk, cavab vermək onların ixtiyarındadır. Zarqonamız dəvət edək, yoxsa reklamlardan sonra? Yox, dəvət edək, dəvət edək. Onda söhbəti ilə ifası ilə, buyur redaktorumuz, bəli. Mən eşitmədim. Bəli, Nuran gəlir, öz ifası ilə gəlir. Əlində buyur, çayı ilə gəlir hətta. Niyə? Sabahın xeyir, gəl.
Bəli, efirdəyik və Nuranı salamlayacağıq. Sabahınız xeyir, hər vaxtınız xeyir, dinimiz uğurlu olsun. Yox, yəni biz reklama çıxmışıq, söhbət eləmişik, bayaqdan da burada söhbət də gedir. Yox, onu deyirəm, tamaşaçılar burada söz yarım çıx qalmadı. Yəni biraz bundan öncə, ola bilər ki, indi ATV-yə rəngə-rəngə baxanlar çaşbaş qalarlar. Verilişdə salamlamaq istədi, reklama çıxdıq. Həyatdakı şansım. Heç nə olmaz. Ən çox şansınızdan giləyəm. Hər vaxtınız xeyir olsun, gününüz uğurlu keçsin. Belə. Belə şanslısınız ki, bugün rəngərəng səhərçisi, bu özü bir şansdır. 26. 20, tamam, 26-nın içindəsin. Onda 25. 25 yaşında. Bugün maşallah çox verilişlərdə qonaq olmuşsan. Bəli, bəli. Bugün də doğrudan gündəm yaradan, bütün verilişlərin mövzusunu davam etdirdiyi bir rəngərəng verilişində də qonaqsın. Yəni, bunu özümüzü tərifləmək üçün demədim, mən doğrudan belə olduğu üçün dedim. Onu oradan götürün zəhmət olmasa. Niyə? Çünki çox qəribə bir şey var. O işıq vurur düz Nuranın üzünə. Məncə bu məhinlər tərəfindən sənə... Hazırlanmış. Bəli. Dostluğunuz Kardeş, var yoxsa? Yerini bil. Dostluğunuz var əvvəlcədən. Elbəttə, bəli, yaxın dostluq. Nuran sənətə gəlməzdən əvvəldən biz dostluq. Aha, neçə ildir sənətdə siz? Sənətə üzrə ikinci ilə girirəm. İkinci bəs mehin? Mehin xanım çoxdan artıq. Mən 2009-cu ildən artıq müsabiqədə çıxış edirdim Xalq Ulusunda, elə ATV kanalında yayımlanan. 15 il bu il tamam oldu, amma bir müddət ara vermişdim, çünki dövlət içində işləyirdim filan. Daha sonra yenə son 2 ildir geri qayıtdım. Danışarıq, yaxşı qayıtmışsınız. Bu 2 ildə 15 ilə danışmaq olar sözdən. Hə, demək növbəti qonağımızı dəvət edirik. Öz ifası ilə gəlir. Haa, kimi dəvət edirik? Etsən, nə idi o mahnı? Görüm oradadır. Görsən, necə? Gözümü, baxsan, üzümə. Baxsan, üzümə. Görsən, dünən Təyyar Bayramov, Respublikamızın əməkdar ailəsidir. Dedi, gəlsən yanıma, səni oxumağı öyrədərəm. Düzdür, dedi, sonra da dedi ki, zarafat eyirəm. Amma yox, dedi, oxumağı öyrədəcəm, mən gedəcəm, öyrənəcəm. İnşallah. Ha. Gəlsin öz ifası ilə. Mina, Hüseyin gəlir, buyursun, xoş gəlib, səfa gətirir.
hər kəsin sabahı xeyirli olsun. Necəsən Minə? Yaxşıyam. Yaxşı. Mən dedilər ki, sən saat demişsən 12-də gedəcəm. Deyib də, no, o deyib də, onu deməklə deyil. Saat, veriliş qutaracaq. Sonra burada şəkil çəkdirəcək. Sonra düşəcək, biraz söhbət eləyəcək. Ondan sonra sizi yola salacaq. Narahatçılığınız yoxdur. Verilişin əvvəlindən deyin, tam bilim. Xeyir, yoxdur. Yoxdur. Demək, Minna Hüseyin. Bəli, Minna Hüseyin. Hər halda bu Hüseyinin açıqlamasını vermişsən. Əslində, yox. Doğrudan olmuyor. Hə, olmuyor. İndi hiç kim demiyor, niyə Minna Hüseyin? Çünki familiyam, soyadım Hüseynovadır. Ona görə Hüseyin. O, gələn qonaqlığınız var? Pərviz Hüseyin. Var, yoxdur. Yoxdur, yox. Yaxşı, onda zorbə ki, özü dəvət edilsin. Bir dəqiqə, niyə bilmirsən, niyə onda Pərviz Hüseyindir? Bilirsən yoxsa bilmirsən? Mənə baxın. Kim birinci Hüseyin olub, onu danışarıq. Onu bilmirəm. Yəqin ki, ilk mən olmuşam. İlk məndə olub. Gəl, belə eləyək. Mina. Mina. Soyadları doğmadısa bir-birən, özləri doğmadı, hə, yəqin? Doğmazsınız bir-birinizə, yoxsa necə? Soyadlarınız eynidir. Bir çəkir bir qan sizi, bir doğmalıq, bir soyadının yaxınlığı. Bəlkə eyni nəsildən, eyni kökdən siz xəbəriniz yoxdur. Yox, artıq. Niyə ola bilməz ki? Onun Mina sayağı dəvət edir. O Minanı qoy kənara, nənə dəqiq qovumu deyilər. Niyə onu da bilmək? Niyə onu başa çıxmək? Elnara da sənin qohumun deyil. Mən də sənin qohumun deyiləm, dedi. Elnara da sənin qohumun deyil. Yox, o məndə demədi. Elnara onun qohumudur da, ona görə. O məndə demədi, qız. Bəlkə mənim deməyimi yaxşı anlamadınız. Yəni deyir ki, soyad baxımından da. Bəli, bəli. Yəni Hüseyin ola bilər, amma Xəlilova soyadlarımız eyni deyil, o baxımdan. Qulaq as mənə. Biz adətən belə şeylər eləyirik də, bir qonağımıza, digər qonağımıza təqdim eləyirik. Təqdim eləyə bilirsən, yoxsa yox? Yox. Səb mikrofona. Məncə bu sizin işinizdir, mən bunu almayayım sizdən. Yaxşı, onda qonağımıza elə çağırım. Hə? Necə cümlələrdən istifadə eləyim, de. De, onu elə çağırım, yox? Mən bilmirəm. Yox? Yaxşı, Mina Hüseynin soyad yoldaşı. Belə deyə. Yox, elə demə, bax, bir dən qulaq as. O, onunla münasibətlər necədir? Normal. Mikrofonu yaxın. Normaldır. Normaldır. Bəli. Burada bizim aldığımız məlumata görə, deyilən sözlərə görə, iddialar görə, hətta siz danışmırsınız. Yox, mən hər kəsdən münasibətdə çox gözələm. Sadəcə bəzi anlaşılmamazlıqlar olmuşdu vaxtında. Onu da düşündürəm ki, paylaşımlarına görə. Mən kimli adam deyiləm. Yəni hər kəs, yəni keçib də artıq bunun üstündə. Tamam. Ya biz onu dəvət eləyəksən, buyur. Yenə dəvət edək. Ya da üstün burada qal. Yox, yox, ayrılaşa da bilərsən. Tamam. Hə. Demək, Pərviz Hüseyin gəlir. Buyursun, xoş gəlib, səfa gəlib. Tanınmış jurnalist. Jurnalist, sözün əsil mənasında yazdığı hər bir status, bildirdiyi hər bir fikir gündəm olur. Və bu məsələdə mən Minna Hüseyinlə... Söpünü içəri sal, mikrofonuna dəyilməsin. Aha. Hə. Amma niyə olub, bəlkə onu nümayiş edətirəm. Yox, ona ğıcıldayacaq idi çünki. Doğrudan da bu məsələdə səninlə bizim veriləşi oxşadıram status məsələlərində. O gün səhərki paylaşım nəyinsə danışmırıq. Pərviz, bu paylaşımlarına görə, bu yazılarına görə çox müğənni ilə aran deyib məşhurla. Əvvəllər daha çox idi. Bunu salamlasın sonra. Bir dəqiqə. Belə yaxşı. Burada veriliş gedirir. Ay dostlar. Nəyində havası gedir? Bura oradan maraqlıdır. Sən Pərvizi müdafiə eləyirsən, hə? Tamam, narahat olma, Pərvizi özü qədər heç kim müdafiə eləyə bilməz. Buyur, Pərviz. Sabahınız xeyir, hər kəs salamlayıram. Gününüz aydın olsun. Verilişləriniz reytingli olsun həmişə. Heç nə, bugün də mən gəldim, görək nə baş verəcək. Pərviz, dizindir, Pərviz deyirəm, çünki biz hamı ona Pərviz deyirəm. Hə, artıq adımı unutub. Hə, bu jurnalist kimi soruşuram da, sənə jurnalistsən. Hər səhər verilişimizə baxırsan? Yox, arada YouTube-da baxıram, mən hər səhər özünüz bilirsiniz. Oradan belə mövzular çıxarırlar. Maraqlı olanda, hə, yəni. Kim kimə nə deyib? Bəli. Formatımıza uyğun qonaqlar olanda çıxarır. Yaxşı. Formatına uyğun. Bəli. Sənin ayrıca bir formatın var, ona da uyğun hətta müğənnilər var. Bəli. Kimlərdir o uyğun dediyin? Yox, indi orada uyğunlar çoxdur. Aha. Amma seçmələr var ki, uyğun deyil də. Məsələn, görürəm, sizin verilişdə davı olub falan. Bilmirəm, adı olaraq yadında deyil. Yəni. Sənin yadında deyil. Birazdan suallar var orada, ondan suallar sonra biləcəyik. Suallar verərsiniz, yavaş yavaş yadıma düşəcək. Tamam. Tamam, əylə. Yada salacaq, Pərviz, get.
Hamısını bir-bir yada salacağım. Bəli. Və növbəti qonağımızı dəvət edirik. Bugün hamı neçə? Ən böyük aranızda kimdir yaş baxımından? Yox, 31. Pərvizə neçə yaşdır? 30 olacaq bu il. 30. Minada neçə yaşdır? Minada 40. Neçə yaş var Mina? 34. Yaşanmışlar olaraq, yoxsa belə yaşlı olaraq? 95. 95. 95-ci ildə. Yaşanmışlar olaraq, yoxsa yaşlı olaraq? Bugün onu dəvət edirik ki, bir ağırlıq gəlsin yaş baxımından məclisimizə, meclisimizə. Hiss edirsən ki, nə? Demirəm. Nə deyirsən? Onu dəvət edəcəyik. Öz ifası, öz sözləri ilə böyük, kiçik yeri bilən bir tanınmış meyxanaçımızı dəvət edəcəyik. Gəlsin bura, burada bəzi məqamların balansını qorusun deyə Tərlan Novxan öz ifası ilə gəlir. Sabahın xeyirli olsun, Tərlan. Vaxtınız xeyirli olsun, salamlayıram bizi izləyən hər bir kəsi, sizi və sizin dəyərli kollektivi, dəyərli qonaqları, musiqiçilərimiz, hər bir kəsi. Bir sual verəcəm. Deyən də bir. Sən atasın da bir. Pərvizin hər halda yazdığı statusları görmüsən? Məncə görmürsən. Yox, izləmirsiniz. Fikirlənməmişəm. İndi açıb baxarsınız birazdan, ha? Doğrudan xəbərim yoxdur. Mən elə bildim, doğrudan Pərvizin... Ən azından bu sayədə Pərvizin statuslarını görməyən adam yoxdur, elə bilirdim. Nə bilim, valla, mən belə
Yani çok izlemiyorum axı, baxmıyorum. Ha, sosyal şəbəkələrdə. Sosyal şəbəkələrə baxıram, yani... Ha, elə olub mu Tərlan, sənin yazdığın statuslarda ona da ait bir şey olsun və ya da onun şəkli video? Heç bundan sonra olacaq. Ha, əminəm ki, bundan sonra nəsə tapacaqsan. Video ola bilər, kimsə qarşısına çıxsın, amma onlar bilmirlər də, orada Pagvisə də gedir. Bilmirlər, Pagvis kimdir, çox adam tanımır. Yəni, sosial mediyadan davamlı istifadə edənlər tanıyır. Tərlan bəy, da düzdür, ola bilər. Ya, mən düzün deyim, Pərvizlə münasibətimiz yox idi. Hətta izləmirdim də. Amma girib onun yazdığı rəylərə baxır. Ya, ola bilər ki, mən görmüşəm. Amma yəni, konkret olaraq, yəni, o Pərviz deyə bilməmişəm də, belə deyək. Ha, ola bilər ki, bəlkə də, çünki xəbər saytlarınızı deyirəm. Nuranın hansısa mahnısını? Valla, mahnısı yalan deyərəm, amma belə... İmicinə yataqa. Elə ona görə də bu sualı verəm də. Gənc meyxanaçı mahnısını bilə bilər də, Tərlan. Kimi? Gənc meyxanaçıların mahnısını. Yox, niyə ki? Adam Nigar Şabanova ilə deyət oxuyur. Nigar Şabanova da oxusun, oxusunda bir zəhmət muğam ifaçısıdır. Adam muğam. Yəni o kateqoriyanın ilərdə pop, R&B, Minayla duyat oxuyur. Bir salam, belə da nə olur? Necə, Minayla oxumuyor? Oxuyor. Oxuyub da, nə vaxt oxumusa? Burada oxuyacaq. Təzədir. Hələm oxumamışsın. Təzədir. Yaxşı da, Nurandım, mənim Ümbətovanı tanıyırsan ama. Ən azından o vaxt ATV magazində çıxırdın. Günel Ümbətovanın, Ümbətovanın aparıcılığı ilə ATV magazin orada. Yox, ayı, kimisə adı ilə yox, belə hamısını sima olaraq tanıyıram. Hə, sima olaraq burada, yəni, burada... Tanışlıq veriyor, tanışlıq. Mina var, Mina. Ha, tanış olmağa gəlmişik də, tanışlıq Mina var, Mina, Mina Hüseyin. Mina Hüseyin. Tanıysan onu? Yani, Hüseyini yaxşı tanıyıram. Heç nə demirəm. Heç nə demirəm, bir dənə... Mina'yı da tanıyarıq. Oxuduğu mahnını deyə bilərsən mi? Mina'nı. Valla, mən ümumiyyətlə... yadımda qalmayıb. Niyə bu? Ha, yox, var bir dənəsi. Çünki mənim dostum yazıb, nə idi mahnının adı? Oyuncaqdır, nədir? Belə bir mahnısı var. Hmm. O mənimlə həm mənim prodüserimdir, həm də Mina ilə çalışır. Bizim dostumuz var Ziya. Bilirəm o yazıb, ona görə yadımdadır o mahnı. Ha, yəni Mina oxuduğuna görə yadımda deyil. Yox, Mina oxuyub da bilirəm. Niyə nəmiyə çalışırsan Zav? Yox, mən bir siz nə qəribə gəldim. Sən dərdin la Zav. Mən deyim, mən deyim nə baş verir. Mən gedirəm harasa. Orada misal deyirəm, hansısa bir yeni bir təzə çıxan bir müqənnə olsun, yeni başlayan müqənnə olsun. Niyə o qədər köhnə müqənnə var, heç bir mahnısı yadda deyil. Yox, yox. Yəni, gəlir hamısı yadda olur. Ən azından. Müqənnə var ki, özü yaddadır, sim olaraq. Ən azından Minanın... Müqənnə var, amma yoxdur. Yox, belə deyək, müqənnə var, özü yaddadır. Müqənnə də var, sözü yaddadır, belə deyək. Yəni, ən azından oxuduğu hansısa mahnı, belə deyək, göstərdiyi hansısa bir şov, yaratdığı bir qalmaqal o gündəmdədir. Müqənnə də var ki, heç o, məsəl üçün, oxuduğu mahnını dinləyirlər, özü yada düşmürdü, yəni ki, ad olaraq. Ən azından mən Minanı istəmirəm. İstəyirəm. Ha, o heç də, o bizim... İstəmirəm, o düz olam. İstəyirəm, istəyirəm. İstəyirəm, hər şey istəyirəm. Onu biz bilirəm, onu mən də bilirəm. Ha, sən onu deyəkdir. Ha, deyəkdir, o, yəni, bu günləri konkret olaraq, bu günün gündəmi ilə bağlı olan bir söhbət deyil. Sən, amma bir de sual... Sən hal-hazır ki, dönəmdə olan mahnıları deyirsən. Onu minə oxuyub, bəlkə bir 20 il bundan qabaq. Yox, həm də bəzən soruşanda adam tapmaya bilir, yəni. 13 il. Yox, bəzən soruşanda insan yadına gəlməyə bilir. Açıq deyil, açıq deyil. Mən deyirəm. Nuranın mahnısı, Mehinin, elə adi oxuduğu mahnıları demirəm ama son zamanlar o Sertab Erener'in mahnısıydı da. Canlı oxudu. Canlı oxudu. Aşk. Möhtəşəm. Mina'nın bütün mahnılarını biləm, Tərlan'ın bütün mahnılarını, Pərviz'in de bütün yazdığı statusları bir şəxsən oxuyuram. Bütün olaylarını bilirsin. Ha, bütün olaylarını biləm. Yaxşı, sənə neynədilər? De. Reklam vaxtında danışdıqları deyirəm. Nəylə bağlı? Nə baş verdi? Nə dedilər ki sənə? Nə baş verdi? Deyirəm də, mən reklamlar bitib efirdəyim. Sadəcə o mənə maraqlıdır. Deyirsən ki, kim məndən necə danışsa? Yo, siz burada nəsə bir strategiya qurursunuz ki, gəlin birinci Minaya dəyməyə filan kəsə dəyək.
açaram, bağlaram bu hissi duyğunu gizlicə saxlaram. Darıxsam mən səni özlərəm, özlərəm bir ömür yolunu gözlərəm, gözlərəm. Məni məndən qoparırsan, götürürsən, aparırsan, bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Məni məndən qoparırsan, götürürsən, aparırsan, bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Ömrümün mənası, canımın parçası. Gedərsən, gedərəm, gələrsən, gələrəm. Səninlə ağlaram, səninlə gülərəm. Məni məndən qoparırsan, götürürsən, aparırsan, bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Məni məndən qoparırsan, götürürsən, aparırsan, bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Məni məndən qoparırsan, götürürsən, aparırsan, bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Məni məndən qoparırsan, götürürsən, aparırsan, bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Təşəkkürlər. Məni məndən aparırsan. Buyurun, Tərlan müəllim. Kimi indi Pərvizi burdan aparacağıq hara? Pərvizi burdan uzaqlara aparacağıq. Show business səyahət eləyəcəyik Pərvizlə. Zaur. Heç səyahət eləmirəm də show business. Necə? Heç səyahət eləmirəm. Hər gün, hər gün. Bugün nə gəmi, nə təyyarə, heç nə birbaşa səyahət olacaq. Gəzə, gəzə. Onu sən tək bacarırsan, ona görə. Bəli. Ya onu biz cüt bacarırıq. Bax indi gör nə edəcəyik. Yazıq mən heç vaxt ver mənə. Buyur da sən niyə axtarsın? Tapmışam, hazır. Cümləni tamamladı. Bəli, Pərviz üçün. Ha, o məndə var idi. Demək, Pərviz. Əgər cümlənin əvvəlində mən deyirəm. Verilişimizə baxmayıb, amma görür. Yox, bax, aha. Əgər show biznesdə Eza Seyidcahan olmasaydı... Show biznesimiz çox maraqsız olar. Buradan da salamlayırıq Eza xanımı. Eza xanım, çox istəyir. Nərmin Kərimbəyevanın rəqsləri olmasaydı... Nərmin Kərimbəyevanın rəqsləri olmasaydı, rəqqaslar bu günlərinə şükür eləməz. Biz heç nə demirik, bəli. Nəsə müdafiəm eləmək kimi bir fikrim var. Mən Nərmin çox istəyirəm. O Pərviz də onun zarafatı nə qədər qəbul etmə potensialı olduğunu bildiyi üçün belə edir. Yox, Nərmin xan bu barədə kompleksizdir, heç bir kompleksi yox. Hətta budinlik səzi ilə qoymuşdum yəni adam. Heç nə. Heç nə. Akşin Fatih nəfəslə düet oxuyaraq. Göstərdi ki, hərdən lazımsız duetlər də olur. Davam elə bilərsən. Qulaşmamışam, dinləməmişam, ona görə bilir. Heç onda niyə düşünürsən lazımsızlı? 41 milyon olub, baxış. Ola bilsin də, yəni rəqəm həmişə, kəmiyyət həmişə keyfiyyət deyil. Yarəm mahnısı var idi, hə, onlarda? Hə, onu eşitmişəm. Odur, düetdir də. Odur, hə, lazımsızdır. Yəni, deyirsən işimdə qalır. Lazımsızdır da. Eşitmişəm, ama lazımsızdır etdi də, yəni. Amma, Yarəm deyə bir ifadə yoxdur, axı, Yarəm nə deməkdir? Bir dənə mənim başa Mən başa düşməyəm, siz başa düşməyəm. Yarəm nə deyəm? Yarım da yani. Yarəm ifadəsi var Azərbaycanda. Yarım. Tərlan müəllim bilər, söz ustası. Yarəmdən söhbət gedə bilər. Yarəm. Orada da... Nədir o? Yarəm. Can yarası da yani. Yarəm deyə bilər də uzağı. Yarəm. Nə müdafiə eləyim? Kişi öz fikirlərini bildirir.
Mən burada müdafiə olması nə var ki? Kiminsə mənim də hansısa bir iş gündə hansısa bir kimsə irad tutsa, yox desə ki lazımsız oxuyur falan. Mən onun özü başqadır, sənəti başqadır. O ola bilər ki oxuduğu bir şeyi irad bildirir. Bu normal bir şeydir. Jurnalist bildirməlidir də. Amma bir də o Pərvizin fikridir də. Məncə Pərvizin nəfəsi tanıyırsan? Əlbəttə. Çox yaxşı, yoxsa? Belə yəni televiziyadan gördüyüm və sosial mediyadan gördüyüm qədərlə yaxın münasibət. Çox da gündəmdədir. Bu aralar hər çox gündəmdədir. Və onu ilk bu elə bil bu sənətə gətirən Akşin Fatihinlə olan düet olub. Gərək eləməz. Gərək gətirməzdi. Nəsə olub Pərvizə? Mən amma onun Zeynəblə duetini bəyənirəm yəni. Akşinlə Zeynəb oxumuyor. Akşini demirəm. Nəfəslə Zeynəb. Deyirəm. Hə, yəni ona daha çox qulaq asmışam. Hə, tamam. Vəfa ilə Şəbnəm. Mən problem Akşindəymiş. Başa düşdüm. Vəfa ilə Şəbnəm Tovuzdu. Səs duelinə çıxsa Məncə Şəbnəm xanım qazanar deyə düşünürəm. Tam olaraq qulaq asmışam. Bəs SMS-də kim qazanar düşünürsə? SMS-də gülürsən. Nə gülürsən? Nə oldu sənə? Mikrofonu götür. SMS-də bilmirəm. Niyə? Yəni mən onların səslərinə hakiməm də. Yəni ətrafındakı dost danışıqlarının nə qədər zəngin olduğunu bilmirəm. Mina, götür mikrofonu. Mina ilə bir meditasiya gəl. Burada belə sakit olun yaşa. Mina, sən nəyə güldün? Güldüm. Neyim? SMS. Nuran da heç belə şey yoxdur. O ona güldü. Nuran çox saf adamdır da. SMS-i gördüm deyir. Neyim? Ağlayım, güldüm mü? Yaxşı edir. Gül, həmişə gül. Pozitiv seçiyorum işte. Kötü mü? Tamam, SMS-də qalmışdır. Aynur Dadaşova ilə Niyam Salaminin küsmə səbəbi? Ümumiyyətlə, onlar barışmamalıydılar ki, təzdən küsələrdə. Aynur Dadaşova təkcə özü yaxşıdır. Niyam olmasa daha yaxşı olar. Natıban Həbibi verilişlərə getmək üçün pul tələb etsə də... Pul tələb etsə də bu onun haqqıdır, çünki Natıban sənətkardır. Dost kimi cavab verdi, gördün. Mətanət Əsədova bir gün ailə qursa... Mən çox sevinəcəm. Ürəkdən sevinəcəm. Kimi paylaşasın sonra? Yox, onda da başqa mövzular gələcəkdir. Elə bilin ki, bu sitcomdur da. Bu evlənənə qədər və evlənəndən sonraki mövzular başqa cür olur. Mən eşitmişəm ki, çox sevirsən Mətanət Əsədova. Həqiqətən çox sevirəm. Müsahibə almaq istəyir. Ha, müsahibə eləmək istəyir. Fərviz, mən bunu deyim. Bir gələndə eyni hadisə baş verdi. Bir də indi səndən söhbət. Demək, sən gələndə də Mina ilə Mehin söhbət eləyirdilər. İndi sən bizlə danışsan, yenə də söhbət etməyə çalışırlar. Şəhər verirlər də. Qoy olsun, o qədər ekspertli verilişlər də oldu ki, 95 nəfər danışır, heç kim heç kim işləyir. Qoy, bu da biraz avra yaratsınlar. Bax, kimlərdən müsahibə almışsan? Mətanət Əsədovadan niyə müsahibə ala bilirsin? Mən qaçır da məndən. O paylaşımlara görə qaçır, ə? Amma çox istəyirəm mən ona, həqiqətən. O ilə bir çox istəyirəm. Gel, Mətanət xanım, yəqin ki, baxırsınız, zəng edin Pərvizdən. Mən burada sənətkarımız Mətanət xanım Əsədovaya çoxlu-çoxlu salam göndərirəm. Dünən danışmışıq elədi biz telefonla. Demək olar ki, mütəmadə olaraq danışdığım sənətkardır. Biz də salam. Mən sizə bir söz deyim. Hal-hazırda İlhamə Qulyevanın çıxmaq şərti ilə elə bir sənətçi yoxdur ki, onun hər müsahibəsi ikonik olsun və onun derimdə davamlı paylaşılsın. Mən onun hər müsahibəsindən bir dənə mövzu çıxara bilirəm. Çox-çox əla danışır yəni, həqiqətən. Deyir, mən yaşamıram, ölü kimi. Ölü kimi bir varlıqam. Mən də paylaşmışdım, o çox maraqlıyım. İndi zəng eləyəcək, danışarım. Zəng eləsin, zəng eləsin. Bəli, mən istəyirəm Mətanət xan bu deyilənlərə cavab versin. Pərlanın başı çəkib. Kərim bu verilişdə... Kərim Abbasov bu verilişdə Zamiq haqqında bildiklərini desəydi... Bu nə idi, bu nə yazılır? Desəydi, qeyri-etik olardı. Çünki həmkardılar. Həmkar-həmkarın, belə deyim də... Bilirsiniz nə deyəcəkdir? Yox, bilmirəm. Ümumiyyətlə deyirəm. Hər bir halda qeyri-etik olardır. Gərginlik varsa demək problem var və etik olmaz da sənət dostunaq. Əlbəttə ki, hər nə baş veribsə, arxa planda baş verib. Yəni, bunu da səliqəli formada insanlara çatdırmaq lazımdır. Ona qalsa jurnalistlər gərək bildiyini, hər bildiyini yazsa, siz aparıcılar hər bildiyinizi desəniz, gərək ölkədə show biznes anlamı qalmayan. Doğrudan da elədir. Bugün trenddə pulla düşən müğənni. Çox özür istəyirəm, fikrimi tamamlayayım. Buyur. Əgər biz hələ onlarla həmkar olmaya, onların hər şeylərinə hörmət eləyiriksə, yəni həmkar olaraq onlar bir-birinə daha çox hörmət eləməlidir. Nəyin ki, belə. Tam razı. Bugün trendə pulla düşən müğənni...
Bugün trendə pulla düşən müğənni sən saracam deyəsən fikir gəlmə. Bugün trendə pulla düşən müğənni səhər məclislərə pulsuz gedər ki, toy tutsun. Bir gün, bir gün Respublikamızın xalq artisti Aygün Kazımova və Respublikamızın xalq artisti Röya Ayxan biyet oxusa partlayış olar. Doğrudan Jennifer Lopez'la bir defa olmuştu ama o vaxtı elə məhz rəngarəng adlı verilişdə ilk sosyal. Biz verdik, sonra Emin Musevi öz verilişində onu paylaşdı. Ama o illər öncə o illər yani. 2011-ci il idi, səhv eləmirəm sən. Necə? 2011. Bəli, 2011-ci il idi. Yeni il ərəfəsi idi və Röya Ayxanın mahnısı seçilmişdi. Bir mahnı üzərində, ama yeni bir mahnı olsa, gözəl rəqqaslar, şovla, yəni partlayış olar həqiqətən. Allah. Ay Nuran. Sen zengimiz mi var? Aa. Kim? Perviz alo desin. Alo. Ay sabahınız xeyir sənətkarım, necəsiz? Sağ ol canım benim, aziz dostum. Sağ ol. Can, sabah ötürür sizi. Oyadıblar deyəsən sərim. Mən gözəlim de oradadır. Ha canım, ben bir gördüm o şey, Aytac yıl, mənki. Mertan Hanım sizi efirə qoşdurum, ne olur yenə? Deyir, burada deyir. Şey, nədir oğlan? Perviz. Sizə sevgi etdim. Demə mən sizə bir söz deyim. Mətanət xanım, bir dənə bunu deyim, sonra Perviz istəyirəm danışsın. Adam söyləyir ki, bu onun şəxsi fikridir. Deyir Allah rəhmət eləsin İlhamə Quleyevaya. İlhamə Quleyevadan sonra tək mənim üçün sənətkardır ki, ifaçıdır ki, sevdiyim bir xanımdır ki, bütün danışıqlarından böyük-böyük xəbərlər sənəti haqqında demirdi. Onsa mı sizin necə böyük bir sənətə sahib olduğunuzu, sənətkar olduğunuzu bilirik. Deyir, hər bir açıqlamasından böyük-böyük yazılar, böyük-böyük xəbərlər çıxan tək mənim üçün olan tək xanımdır. Mətanət xanım. Və deyir, onu çox istəyirəm və istəyirəm ki, deyir, mənə də müsahibə vermir. Düzəlirsən verməməkdə. Amma yaxşı eləmirsən də. Çox istəyir axı sən. İndi bu günlərin bir günü bir dənə söz danışım istəyirəm. Əvvəl orada hamını salamlayıram. Mənim orada gözəlim. Bizim qarşı gözəlim. Ay can. Oturur, orada çox istəyirəm. Öpürəm sizi. Mətanət xanım, çox istəyirik sizi. Orada qonaqlarımızı da salamlayıram. İndi var öyle açıram televizyonu. Görüm ki, gözünü indi açıram. Ay can. Deməli, bir gün mənə zəng edirlər ki, bu oğlan kimdir belə sənə ancaq paylaşır? Kimdir dedim, az bir tapın görün kimdir o mənim üçün elə varır orada. Bir də gördüm ki, bir dənə belə bir oğlandır. Mən bunu tapdım, buna müraciət elədim. Aha. Dedim ki, əvvəlin çağırıncı olsun sən mənim haqqımda yazmağın. Belə bir. Boş istəmət anıqam, bir də yazmaram. Dedim yəni, onlar. İndi başqa yerlərdən də mənə zəng edirlər, o bir dənə söz var, deyir, tirkalıyırlar adamı. Bunlar da mənə yığırlar, deyirlər, yox, sən onunla belə dedim ki, axır bir gün bir nəfər mənə zəng edir ki, bilirsən, o səni nə qədər çox istəyir. Doğrudan deyəm, çox istəyən, deyəm də indi bir, deyəm, çox istəyən belə deyir. Hala, bax, onun səhifəsini göstərdilər, mən ancaq mənəm də paylaşmalar edir. Deməli, deyir ki, o səni o qədər çox istəyir, o qədər çox istəyir. Sonra mən bundan bir deyil almışdım, dedim, adə, mən sənə demədim mənimlə ən çək, mənim paylaşma, dedim, mən sizi çox istəyirəm, mən sizi çox istəyirəm. Baxıram ki, yəni, belə pis adam da deyil, yəni, amma məndən ən çəkdəm olam, məndən nə istəyirsən sən, deyir, yoxu sənə çox istəyirəm mən. Deyir də, bir dəqiqə Mətanət xan, dinləyin. Mətanət xan, mən bir söz deyim də sizə. Dəqiqə gözləyin nə deyir Mətanət xan, eşləyin. Mətanət xan, bilirsiniz də bizim köhnə nəsil və yeni nəsil arasında demək olar ki, bir uçurum var da. Yeni gənc nəsillər, 16-17 yaşda uşaqlar çox bizim xanəndələrimizi, sənətçilərimizi tanımırlar. Amma mən inandırım ki, mənim o videolarım sayəsində sizi tanımayan bu Z nəsli, gənc nəsil yoxdur. Nə yaxşı, bu boyda oxumaqla yoxdur. Tanınmadım, bir dənə sən paylaşmaqla tanınmadım. Yox, onsuz tanıyırdılar da, indi bilirsiniz, muğama qulaq asan gənclərimiz çox azdır. Ən azından, yəni, əslində, hər yerdə, TikTokda, filan. Əslində, buyur, etirafını et. Sevgini etiraf elə. Etirafım üçün də, Mətanət xanımı sevirəm, inşallah onunla müsahibə eləyərik, qəşək müsahibə. Nə də ürək istəyir, o sözlərini deyə bilər mən. Mənim danışıqlarım niyə elə o səsküyə səbəb olur? Mən özüm, necə deyim, təbii bir insanam. Məndə qondarmalıqdır, bağışda mənə üzr istəyirəm. Rolə girmək deyib, kameranı görən kimi dəyişim olun başqa bir sferada.
Mən elə bir adam deyiləm. Mən necə varam eləyəm. Həyatda da eləyəm, efirdə də eləyəm. Bəli. Göründüyüm kimi. Mən ən çox zahir gözəl tanıyırsan da canım gözüm. Can. Mən ayrı cür ola bilmərəm. Yəni mən bu gün mən kamera gördüm və yaxud yanımdakı insan dayaqları ondan can deyib can eşidirdim. Tərifli gözəl sözlər kameranı görən kimi üzümü çevirirəm ki, nədən hissə mən o şey kamera məni göstərir. Mən o şey mətanətəm ha. Mən səni saymaya bilərəm burada. A elə şey olmaz. Mətanət xanım. Bəlkə gələn bu ayın sonuna Pərvizlə sizi bizim verişə dəvət edək. Elə canlı canlı müsahibə alsın sizdən. Necə qızlar, qonaq var orada, müğənnilər. O qız Mina, biri Mina xanım olmalıdır. Bəli, Mehin, bəli. Mina və Mehin. Mən onların ikisini də bəyənirəm, bağrına basıram, öpürəm onları da. Və bizim Nuran var, fərqli oxumaqları ilə. Tərlan da buradadır. O ağbaş oğlan kimdir? Nuran. O da oxuyur. Bəli. Maşallah, maşallah. Allah bunların yollarını açıq eləsin. Amin. Mənə aid də nəsə sənət barəsində nəsə olsa mən təmənnasız köməkliyimi əsirgəyərəm. Mən çünki Azərbaycan xalqının millətini çox sevirəm, müsəlman xalqın. Bağrıma basıb öpürəm. Qarşıdan gələn bayramlarımız gözəl olsun, düşərli olsun. Allah Taala qəlimizə sənin güc versin, ay Pəriz. Amma məndən əlcək. Ya, ya gəl, ya gəl. Ya gəl sən bir tərəfdə qonşu ol, ya mən gəlim sizə. Da məndən əksikdə də. Çox bizədən qaçıbdı. Ya da mən gəlim, hə. Ya sən gəl, ya mən gəlim. Sən öpürək sizə. Mətanət xanım, var olasınız. Bax burada istəyirəm Pərvizlə sizi görüşdə və burada suallarını ünvalasın Pərviz sizə. Hə, nə olanda? Dəyərli sənətkarımızsınız. Öpürəm sizi, var olasınız. Çox sağ olun qoşulduğunuz üçün. Bir ifa eşidəyində bu burada, hə? Sağ olun. Bir ifa eşidək sonra davam eləyək, yoxsa necə? Bəli. Bəli. Mina, necəsən? Gəl, gəl sən. Pozitiv. Sakin. Buyur, bir mahnı səslənsin.
Yaxşısı. Pozitiv müsbət enerjini aldınız. Aldım. Ha, indi gəlin yarışa. Ne yarış edirsən? Yox, zarafa da. Olmasın bu olsun elə. Zaur. Mina kim üçün edirsən? Mina üçün. Mina üçün. Edək də, etməyə. Buyur. Tamam. Mina, sənə iki Bəli. Şəkil göstəriləcək. Və sən yalnız o şəkillərdən biri qalmalıdır. Bir tərəzi üzərində. Aha. Olmasın bu olsun edəcək. Və burada sözsüz ki, kiminsə şəxsiyyətinə və sənətinə bir sözümüz yoxdur, əsla. Və hansısa sualı da dəyişdirə bilərik, problem deyil. Hansı məşhurun... Hadi bismillah. Salıyım, alayım mı? Bəli, bəli, bəli. Hansı məşhurun səsini daha çox bəyənirsən? Ayan Baba Kişiyeva, Elnari Xəlilova. Təbii ki, sənət baxımından baxsaq, Elnarənin səsi daha üstündür. Elnarə Xəlilova. Bəli. Daha çox hit mahnını təqdim edən ifaçı kimdir? Dostlar, bunu gətirəndə mənə ardıcıl düzün zəhmət olmasa. Aha. Bir də sual səsləndir. Bunu səsləndirirsən. Hə. Daha çox hit mahnıları təqdim edən ifaçı kimdir? His? Yoxsa Elnarə Xəlilova. Təbii ki, his. Təbii ki, his. Bəs bu illərdir ki, tamam, bax, mənim his, bu verilişdə, bax, elə orada demişəm ki, his bir nömrədir öz janrında, mən bunu hər zaman deyirəm və doğrudan da hissin uğurları, şəxsi münasibətimiz də yoxdur, çox bəyənirəm o qızı, uğurlarını da çox bəyənirəm, amma Elnarə Xəlilova. Oxuduğu zaman, xit buraxdığı zaman his yox idi həyatda. Təbii ki, təbii ki, mikrofona danışarsınız. Yox idi, amma hal-hazırda söhbət əgər xitdən gedirsə... Mən burada demədim ki, zamana bax, görə, bax, bu zamanda xitmanları təqdim edən. Dedim sənət ki, çəkisi baxımında məncə Elnarə xanımdır, amma dövrün xitlərinə görə isə söhbət. Dövrə görə histi, bəli. Dövrə görə deyildim. Hə, onu mən səhv elədim. Olmasın. Əgər siz, məndən olsa deyərəm, qoy yazsınlar da belə dağ. Yox, o sualı tam fikir vermədim ona görə. Tamam. Hansı məşhurla münasibətin daha yaxşıdır? His yoxsa Almaz Saraylı? Gerək burada Elnarə Xəlilova qalardı. Aha. Təbii ki, Almaz Saraylı. Yaxşı, bir dəqiqə. Bir də belə soruşam. Bir də belə. Hansı ilə münasibətin daha yaxşıdır? Elnarə Xəlilova yoxsa Almaz Saraylı? Elnarə Xəlilova. Qohumluğu bir də deyək də tamaşaçılarımız. Xalam qızlarıdır. İkisi də. İkisi də. Bəli. Bəli. Elnarə ilə daha yaxşısınız. İkisindən də yaxşıyam, amma belə, yəni uşaqlıqdan Elnarə gilə böyüdüyümə görə Elnarə ilə təbii ki. Hətta ilk bərabər if eləmişdiniz də siz. Bəli, bəli, bəli. İndi bayaqki variantı sayım, Zaur? Olar. Bayaq, çünki Almaz Saraylını seçmişdi, biz onu tamam. Sadəcə. Tamam, dinleyin. Hansı ifasının reklamı daha güclüdür? Damla yoxsa Almaz Saraylı? Damla. Hansı müğənni konsert versə daha çox bilet satılar? Günay İbrahimli yoxsa Damla? Damla. Hansı müğənninin geyim tərzini daha çox bəyənirsiniz? Səidə Sultan yoxsa Damla? Hər ikisini çox bəyənirəm. Yox, birini daha çox dedim, axı tərəziyə qoymaq. Bilmirəm, zövqümə uyğun deyil ikisinin də geyimi. Əslində. Çox sakit, sakit. Yo, həm hər ikisi, həm də heç biri. Sakit. Həm hər ikisi, həm heç biri. Yoxdur belə bir var. Yox, çünki indi bu yerə bir yaxşı daha verdi. Çünki. Tipik bir tərəzi bürcüylə danışırsınız. Aha. Mən qərar verə bilmirəm heç vaxt. Bax, siz elə geyinərsiniz deyə deyil. Buradakı geyim tərzlərinə görə. İkisini də çox istəyirəm. Amma ki, geyim tərzləri... Yaxşı, kim özünə yaraşan geyinir? Belə sual verir. Yox, yox, belə deməyək də. Bax, bu şəkildən götürək. O, haqsız burada, niyə ki? Burada. Hansının geyim tərzi daha çox xoşuna gəlir? Damla. Damla xan. Bir damla fanatıymış Mina. F1-ə, amma mən bir dənə söz deyim. Hazırram. Nəyə? İndi efir qutaranda bilət görəcəksən nəyə? Mən heç bir şeydən qorxmuyorum. Ya bütün saytlara zəng elə ki, Səidə belə bir yazını görməsin. Səidə Sultan belə bir yazını eşitməsin. Dedim tərzləri uyğun deyil də mənə. Mənə demədiniz, bəyənmirəm dediniz.
Hayda, tərzlərini bəyən... Yox, öyle mi dedi? Pərviz necə dedi? Kafam qarışdı. Nuran, sən daha diqqətlə qulaq asdın. Dedi ki, yaxşıdır, amma mənliyidir o. Hə də, mənliyidir. Ne deyim, bak, yox, ne bunda təmizlər. Gücünə bəyənməliyəm. Nəcə bəyənmirsiniz, onu dediniz. Onlar sadə yumuşaqdır. Zövqümcə deyil, dedi. Zövqümcə deyil də, yəni onların tərzi başqadır da. Hər ənin öz zövqü var. Heç birisi zövqü bəyənidir. Efrə, Efrə, hansı müğənni ilə qonaq çıxmaq istərdin? Vəfa Şərifova yoxsa Damla? Damla fanatı olaraq, Damla. Damla. Sizdə mən bütün qonaqlarla bir yerdə verilişə çıxıram. Yox, seçim olsa. Mənim fərqi yoxdur. Seçim olsa hər ikisinə təbii ki, amma ki birini seçmə şansım var. Damla deyelim. Amma deyim, Damla səndən çıxmaz. Niyə? Çünki hər zaman deyir ki, mən tək çıxıram Efrə. Hə, olsun. Yəni, sən onu seçimdən o Efrə gələ bilməyəcəksin. Bu məşhurlardan... Bu məşhurlardan hansının manısını maşınlarda, məkanlarda, butiklərdə daha çox dinləyirlər? Şəbnəm Tovuzlu yoxsa Damla? Harada, butiklərdə? Yox, bax, maşınlarda, müəyyən məkan, getdiyim məkan ola bilər. Butiklərdə, yəni... Yəni, gündəlik həyatımıza getdiyiniz yerlərdə daha çox rast gəlirsə o mahnısına. Hansını mahnısına daha çox? Şəbnəm Tovuzlu. Şəbnəm Tovuzlu. Ən azından Qarabağ Azərbaycandırı hər yerdə qoyulur. Bəli. ASV-də belə səslərini bulmağını gəlir. Bəli. Doğrudan, yox, ondan çox videolar çəkdi əsgərlərimiz, Allah hər birini qorusun. Hansı məşhurun səsi daha güclüdür? Mina Hüseyin yoxsa Şəbnəm Doğuzlu? Gerək damlanı saxlayın. Buyur. Janrlar fərqlidir axı. Necə? Səsdən danışır. Janrdan danışır. Səsdən danışır. Səs... Məncə sualı belə qoyun. Hansının səsi daha məlahətlidir? Yox, güclüdür daha yaxşıdır. Fəriz, burada bizim redaktorumuz sualları yazır. Onları da biz səsləndiririk və dəyişirik. Vaxtında hə desəydim, mən yazacaqdım o sualları mənim. Redaktorlar savaşı. Yox, əsas, Fəriz, əsas nəticədir. Kəndimi seçiyorum. Əsas nəticədir və onu bilmək olmazdı. O zaman mən sənə təklif etdiyim zaman, ondan sonra başqa bir redaktor gəlib, sonra... Biz redaktorumuzu, bu yeni işdən redaktorumuzu dəvət etmişik. Buyur. Kimdir güclü? Nə dedi, işitmədim. Nə sən deyir, damla? Özüm. Minanın səsi Şəbnəmdən daha güclü. Amma bu suala istəyirəm, hər qonağımız cavab versin. Amma hər kəs özünü deyər. Yox. Kim deyər ki? Yox, yox. Özünü deyəcəksiniz, Şəbnəm Tovuzlu dəvət edəcəksiniz, sizi burada bir geçək. Mən də burada, mənim şəklimi qoy bura. Bir də Emin Musəvinin şəklini qoy bura. Mən deyəcəm, sözsüz ki, Emin Musəvi. Yəni, baxır adama da, o da var. Bir də bu, məncə, özgüvən məsələsidir. Yox, sizcə kimdir, Mehin? Mən yalan deməyəcəm, sözün açığı Şəbnəm xanımın ifalarını o qədər də çox eşitməmişəm. İndi siz dediniz ki, Qarabağ Azərbaycandır mahnısını o ifa edib. Amma Mina ilə artıq neçənci dəfədir bir yerdə verilişdə qonağıq, mənim verilişimdə də qonağım olub. Ona görə Minanın repertuarına da bələdəm. Mən Minanı seçərdim, çünki səsinə bələdəm. Səsinə. Nuran, sən necə düşünürsən? Təşəkkür edirəm. Ay, nə baba. Ay, necə sağ olun. Yəni, Şəbnəm xanımı doğrudan belə tanışdığımız yoxdur, amma nədənsə çox istəyirəm. Düz eləyirsən. Çox istəməyinə bəli. Mən də bilirəm ki, təhsilli ifaçıdır filan. Tansıq vaxtınızı bitirdiniz. Burada çox istəmək məsələsi deyil, axı. Söhbət səsdən gedirsə. Tez olaq reklamımızı Məncə, belə deyim də, o Minanın sözü olmasın, təbii ki, janr, nə bilim, zövq məsələləri, ayrı-ayrı məsələlərdir, bir dənə xaric. Amma səs diapazonuna görə, indi bu mənim şəxsi fikrimdir, mənə elə gəlir ki, Şəbnəmin səsi daha yüksəkdir. Pərviz, müqama yatımlı olduğu üçün, Pərviz, səs diapazonu bir başqa bir şeydir. Tez olaq. Deməli, yəqin ki, səs tembrinin güclüyünə görə bilmirəm, Şəbnəm xanım ola bilər, amma mən davamlı olaraq Minayı qulaq asa bilirəm, yəni. İnci qrupu burada. Mehin, Mina. Canlı oxuyacaqlar hər ikisi. Rəngarəng səhərdə.
Meyhen Mina, Nuran qoşula bilərsən, Tərlan Əminəm qoşulacaq. Hətta Pərviz belə qoşula bilər. Eləmə. Ne bomboş sokaklarda benim bu derdim, ne yan yağmur ne yancı sonbaharda, ne bomboş sokaklarda içim yanar, içim kanar da. Ədalətsizlik oldu. Bax, elə onu deyə, gözlə, gözlə. Bax. Yox, gözlə, o mikrofonla danışma. Bax, buna danış. Bu mahnı mənə də gəlir ki, mənim mahnım deyil. Mən bunu tam da ürəyimcə oxuya bilmədim, həm də özümü eşitmirəm. Mən gəl bura, gəl bura sən. Ara gedirsən. Gəl bura, baxın. O sənin mahnını da oxudu, sən də onun mahnını oxudu. Bax, bir dənə, açsın. İndi bununla danışın. Siz də bununla danışın. Demək, bir də siz ifa edin. Məhin qoşulmağa çalışsın. Ondakı vəziyyəti durumu bilək. Ədalətli olsun. O mahnını. Amma bir tanınmış olsun ki, Məhin də bilsin bunu. Məhin, tamam. Sən bu əynən, eynin aləmi vurmuşsan birbirinə. Baxın, o vaxt mən deyim də, Məhin Əlbaba Məmmədovun Allah rəhmət eləsin böyük sənətkarımıza, tələbəsi olub. Hər zaman mən uşaqda belə işləmişəm. Mən böyüydüm, onda Mehin uşağı idi. Əlbaba Məmmədov deyirdi, Məhin qızım, bura gəl. Va belə çağırırdı. Məhin deyirdi. Özdə Mehin xanım da. Olduğuna görə. Mehin xanım da əsl adı. Bəli, bəli, Mehin xanım. Düz deyir. Mehin xanımdır. Sadəcə şuur altında Məhin qalıb mənim yaddaşımda. Tamam, bir dənə ifa canlı. Məşq eləmək lazımdır. Niyə məşq? Bax, sən ağlıma içdən gəlmir. Sən yarışda Nayin oxumuşdun. Nayin onu hə, oxuya bilərəm. Oxu. İndi biləcəksən. O da isyanı bilmirdi. Nə olsun? İsyanı bilməyən adam mı var? Mən doğrudan məncə də hamı bilir. Nayin o da. İndi baxın mahnını görəcəksiniz. Nayin o yarım, Nayin o can.
Yaxşı mikrofonu verdim ona. Bir evun var kalede, biri da pazarda dur, biri da pazarda dur, biri da pazarda dur. Ayrı düştüm yarimden, bilum ki nazardan dur, bilum ki nazardan dur, bilum ki nazardan dur. Al vereyim bu cani, nayin olma, nayin olma, nayin olma kurbanı, çatma kaşlarını da, al vereyim bu cani. Bir tane de aşk. Buyur Mehen. Danış. Fa. Bel bak. Alem bu de. Siz dayanın, musiki dayansın zahmet olmasa. Mehin başlasın, devamını bizim musikçiler maşallah. Devamını getirebilirler. Buyur Mehin. Aşk dön ölümden, geç tenimden, gir dünyama. Aşk dön ölümden, geç tenimden, gel gir dünyama. Günahkarsan mahnısını canlı canlı okuyabilirsen mi burada? Okuyarsan. Aha, özün günahkarsın, buyur. Aha, buyur. Mehin. Bir tane bakın oraya. Mehin'le beraber okuyalım. Başlasınlar, siz devam edersiniz. Thank you.
hasretimi duymaz oldun. İller boyu kederimi ölmedin de. Çok vakit güldüm ağlayarak için için. Birce sözle gözyaşımı silmedin de. Soyulun sulanda yanağında. Gözlüğün tamam mı? Helen diyor sağ olun falan demeyin de gözlüğün kızdı. Abi gözlüğün de musikçilerin benden çok istiyorsunuz. Onlar bizim yüreklerimizde. Demek o mikrofonu söndür kızım. Mehin Hümbetova. Asıl şahsiyet felsefesinde adını deyirəm. Mehin Hanım Hümbetova. Muğam ders alıp. Elbaba Məmmədov kimi büyük bir mərhum sənətkarımızda Muğam ders alıp. Ve Xalq Ulduzu yarışmasının iştirakçısı olub. Xalq, üçüncüsü olmuşdun orada. Aha, bir təxmini sağ hatırlayırdım. Yani Xalq mahnılarını çok güzel bilir. Muğamı güzel bilir. Mən onun imtihanında necə muğam oxuduğunun şahidi olmuşam. Mən istəyirəm ki, burada rəngarəng səhərdə Mehindən bir muğam eşidək. İmtihandır. Muğam, ne muğam oxuyacaqsan? Orta seyga. Mi, orta seyga. Bəli, işləyir. Orta seyga. Bəli, mi. Bir beyt. Sonra keçərik. Mahnıya. Nə gözəl. Onda siz başlayın, sonra mən... Daş ürəklərdə yanıb daşları sındırdı muğam. Haqqa düşmən olanı haqqa tapındırdı muğam. Nə güman eyləmsəm ondakı tilsimləri sən kürü ağı ilə qurutdu, salı yandırdı muğam. Arif olanı yar, sevgili canan vətəndir. Xəbərim yoxdur dünəndən, nə gələndən, nə gedəndən, sənə məndən, mənə səndən, bəzəsinlər, düzəsinlər, nə deyirlərsə desinlər. Doğru olmaq üçün çalış, sən bu həqiqətlə barış, acı da olsa haqqı danış. Ey bir yox, qoy incisinlər, nə deyirlərsə desinlər, olacaq inciməyənlər. Dert çekip gəm yemeyenler, susacak söz demeyenler, başların sirkelesinler, ne deyirlerse desinler. Bezip bu şehir, rayonlar, çoxdur özüne ad koyanlar,
gündə boş xəbər yayanlar, əş reklam eləsinlər, nə deyirlərsə desinlər, əzəlindən budur dövran. Ya nökərsən, ya da sultan, hamı sevməz səni tərlan. Nə deyirlərsə desinlər, nə deyirlərsə desinlər mi? Şuşanın dağları, başı dumanı, kırmızı kofta, yaşıl tumanı. Təşəkkür, o mikrofona yox. Mina yaxşı deyir, deyir ki, replə başlayan bir qız axırdı Aygün bəylər. İfası bir mikrofonu götürün. Sənətə replə başlayan bir qızı Aygün bəylərin yəni mahnısını canlı oxudururdunuz. Bu da bir fərqlidir. Mikrofona. Bu da bir səhər-səhər əziz tamaşaçılarımız, əgər qulağınızda hər hansı bir problem yarandısa bu qışqırıqlara görə hər birinizdən üzr istəyirəm. Amma inanıram ki, Feyziyə beləyə bildik. Yox, yox. Doğrudan Minanın mən sənətini bilirəm. Səsinin nə qədər güclü olduğunu bilirəm. Mehinin də o cümlədən. Sadəcə ayrı-ayrı janrdadır. Biz də burada bir o eldir ilə desək, hoqqa verdik onların arasında. Amma əslində bir balaca haqsızlıq oldu. Onu deyim, bax Minanın yerində. Minanın yerində başqası olsa oxumazdı. Minanın yerində. Yox, yox. O deyərdim muğamdır. Onun başqa janrı başqadır. Mən niyə çətinliyə salsan, amma sən maşallah cəsarətlisən. Bəli. Bu keçsin əsas. Əlbəttə. Bu buyur, mən dueti deyəcəydim, danışsınlar bir eşidə yoyu falan deyə. Bax, mən sənə bir sözüm. Bu Tərlan dostumuzdur. Amma kimlə duet oxuyub problem yaranır. İnşallah məndən olmaz. Kimlə yaranır? Barmağı qatlar. Biri qatladım, bildin. Adın dinlə. Yox, trend olsa problem yaranır. Olmasa yox. Trenddən düşür. Yox, indi bax, minə soram harasa getsə, Tərlan Novxanlının oxuduğu duetə görə tanınsa, onun sonra söhbət danış gəlir. Mina, bir dəqiqə qulaq asda. Mən sözü qatmayaq. Mina. Özünə görə tanınır da, öz kütləsi də var, maşallah olsun. Amma indi o mahnı sevilə bilər, o mahnıya görə harasa dəvət ala bilər, təbii məsələdir. Belə deyək də, burada məsələlər belə birləşir. Ola bilər ki, Minanın kütləsində olan izləyicilər var ki, heç mənə tanımırlar. Amma məni ilə duet oxusa, hətta onun kütləsində onu izləyən izləyici sabahları mənim də repertuarımı dinləyəcək, ən azından. Bax, görünə gözəl, eşitdin necə ədalətli cavab verir? Deyir, onun da mənə qatqısı olacaq. Əlbəttə ki, bu qarşılıqlıdır. Məsələn, deyək ki, mənim duet ortaqlarımdan, məsələn, Şəbnəm Tovuzdur. O ilə duet oxumuş olub. Necədir münasibətlər Şəbnəm Tovuzdur ilə? Yaxşıdır, əla. Beşdim pula görə aranıza gərginlik yox, iddialar yox. Yox, pula görə mənim aramda heç kimlə gərginlik ola bilməz. Və nəyə görə olub, yaxşı ondan? Yox, Şəbnəmlə aramda hər şey normaldır. Amma kimi nəsə aramda gərginlik hansı ədalətsizlikdən ola bilər? Yəni, söhbət puldan yer verilər. Yəni, sənə qarşı olan ədalətsizlikdən? Ümumiyyətlə də, yəni, ümumiyyətlə. Yox, bu ədalətsizlik sənə qarşı olan bu. Əlbəttə ki, mənə qarşı ola bilər ki, bizim aramızda olan bu. O da bəs, bəlkə o insan da elədir ki, ona yalnız ədalətsizlik. Yox, mənim oyunla aramda heç bir problem yoxdur. Şəbnəm Tovuzluğuna heç bir problem yoxdur. Mən heç kimlə problem yoxdur. Yaxşı, bir sual verim sənə. Bilirsən, gündəmdə, bax, Pərviz də bilir, gündəm xəbər oldu. Vəfa Şərifova ilə Şəbnəm Tovuzlunun bu duel söhbətləri. Əsas da bizim verilişdən qaynaqlanıb bu söhbətlər. Nə valla? Yox, səncə kim qalib gələrdi sənət dueli olsaydı? Valla, mənə ilə bu barədə bizim bir neçə dəfə də söhbətimiz olub. Sənə ilə başqa veriliş aparandasan. Mən onu orada da qeyd eləmişəm, demişəm. Məncə artıq nəsə demək, hərəsinin öz izləyici kütləsi var. İndi sənətə qalsa, mənə elə gəlir ki, Şəbnəm xanımın səs diapazonu, yəni bayaqlar necə ki, Minada da qeyd elədim, biraz yuxarıdır, yəni vəfadan üstündür. Əgər birinin səsi zildirsə, bu onun çox mükəmməl oxuması deməkdir. Yox, yox, zil söhbəti yoxdur da, mən burada zildən danışmıram. Səs diapazonunun daha geniş, daha rəngarəng olmağından danışıram. Mən demirəm, Şəbnəm
hara qədərsə bir böyük bir şey deyil, yox. Amma müqayisə ediriksə Vəfa ilə, hərəsinin öz yolu var. Vəfanın da elə bir mahnısı var ki, mən dinləyirəm, xoşuma da gəlir. Yəni bunun yəni heç bir belə deyək də o mövzuya qarışacağı yoxdur. Amma o ki qaldı ikisinin seçimi arasında, valla hərəsinin öz yolu var. Qardaş, səncə mən, SMS yarışı olsaydı kim qalib gələrdi? SMS yarışı kütlə ilə olan şeydir. Kim olardı səncə? Nə bilim, mən sən kimə yarışı səs göndərərdin? Yaxşı. Mən heç birinə. Heç birinə? Heç birinə səs göndərdim. Bəs nə oldu Şəbnəm Tovuzlu dostunuydu? Yox, dostum söhbət, Vəfa da düşmənim deyil ki. Yox, bax. Bax bugün. Yox, düşmənim deyil də. Mən bax, orada artıq ədalətsiz deyə. Bax bir dəqiqə. Burada bir dəqiqə. Dostum olduğuna görə ona səs göndərəcəm. Tərlan bir dəqiqə. Bax Mehinlə Mina yarışsın. Mən səsi Minaya verərəm. Niyə? Ha, düzdür. 2000-ci ildən mən Mehini tanıyıram. Sənə davranışsız davranırsan da dostluğa görə. Niyə niyələrəm? Yox, mən ikisini Mehini çoxdan tanıyır. Mən yox, bir dostluq sözü işlətdi də. Yox. Mən elə fikirləşdim. Mən izləyici kimi danışıram. Yox, mən məsəl üçün deyirəm. Sənət başqa şeydir. İzləyici başqa şeydir. Tamaşaçı baxımından. Tamaşaçı başqa. Tamaşaçı baxımından deyirəm heç birinə SMS göndərmərəm. Niyə? Ona görə ki, yəni orada məsələn, orada məsələn Mehin olsaydı Mehinə göndərərdi. Səbəb? Səbəb onun oxunuş tərzi. Yaxşı, Mehinlə kim yarışsaydı Mehinə göndərərdi? Daha çox mənə zövq verir. Qardaş, Mehinlə, yəni, Vəfa Şərifova yoxsa Şərif? Onları... Yaxşı, belə deyil. Tamam, bir dəqiqə, bir dəqiqə. Söhbət Mehinlə gedir, Şəbnəm Tovuzla Mehin yarışır. Kimə səs göndərərsən? Heç birinə. Bəs nə oldu Mehinə göndərir? Onun fondurla evi gəlir. O Mehin buradadır, ona görə. Sən belə... Alo, həqiqətən. Belə deyək də. Əgər Ağır, neçə birlikdə Şəbnəmlə bir yerdə qonağımız olmuşsunuz. Qonağın olmuşam. Şəbnəm mənim dostumdur. Bir dəqiqə. Vəfa ilə. Xeyr, Vəfa ilə qonaq olduğun zaman kimdir daha güclü demişəm? Demsən Şəbnəm. Vəfanın üzünə qarşı demişəm. Üzünə demişəm də. İndi üzü yoxdur ki, burada necə bağlayacağam danışıq. Deyirəm kim qalib gələcək deyirsən bilmirəm. Yox, qalib gələcəyi qardaş Allah bilir. Mən nə bilirəm. Məsələni SMS eləyirsən. Kimin yaxşı pulu var? Bəli. Məsələni SMS eləyirsən daha çoxsa? Yox, kim özünə daha çox pul buraxacaq? İstəyirsən orada 95 diapazon səs göstərən olsun. Kimin varlığı var? SMS söhbəti biraz. Mən də sənə bir söz deyim də. Mən yarışların birində hardasa bir 10 il bundan qabaq bizim bu meyxana yarışlarının birində SMS ilə olan bir yarışda özümdən demirəm də məndən zəif idi nəmlə, amma mən bilirdim ki o qarşımdakından daha potensiallı idim, daha üstün idim. Mən gəldim ona, hətta ustadların rəyi ilə mən ondan üstün oldum, amma gəldim SMS-də uduzdum ona. Yəni bu SMS məsələsi isə elə bir məsələdir ki adamın öz pulu da ola bilər. Əgər sənin kimi, sənin kimi o ondan güclüdür deyib, mən niyə səs atıram, SMS atmıram deyən yox, adamlar çox olanda mən, elə mən, baş verir. Mən əgər Şəbnəmlə Vəfa oxsa, onlardan Vəfanı, Şəbnəmi seçib Şəbnəmə səs göndərsəm, orada bəllidir ki, Şəbnəmlə olan yaxınlığıma görə eləyirəm. Amma Vəfa da mənimlə normal bir münasibətdədir. Təbii ki, biz düşmən deyil heç biri. Sağ. Onu söyleyeyim ki siz rəngarəng səhər verilişinə Badam Klinikasının Nurgöz Mərkəzinin həkimi oftalmoloq cərrah Gülşən Dikmənin baş sponsorluğu ilə baxırsınız. Gülşən Dikmən Dünya və Avropa Çəpgözlüyü Assosiasiyasının üzvüdür. Çəpgözlük probleminiz varsa, eynəkdən azad olmaq istəyirsinizsə, yaxın, uzaq, fərq yoxdur, bütün məsafələri mükəmməl, sağlam gözlə, mükəmməl görüb sağlam gözlə baxmaq istəyirsinizsə, onda oftalmoloq cərrah Gülşən Dikmənə müraciət edin. Və onu da söyləyim ki, Badam Klinikasında Nurgöz mərkəzində icbari tibbi sığorta ilə mirvari suyu əməliyyatı tamamilə ödənişsizdir. Müayinəsi ödənişsizdir. Əməliyyatdan öncə veriləcək analizlər var. Onlar ödənişsizdir və əməliyyat ödənişsizdir. Və Amerikan istehsalı linzalardan istifadə olunur bu əməliyyatda. Onu da biləsiniz. Təşəkkürümüzü bildiririk. Badam Klinikasına, Nurgöz Mərkəzinə, oftalmoloq cərrah Gülşən Dikmənə. Buyur Aysel. Verilişimizin sponsoru Nur Mobil Mebel Fabrikidir. Nur Mobil Mebel Fabriki keyfiyyətli mebelləri cibinizə uyğun qiymətə sizə təqdim edərək əslində sizə ən böyük xidməti göstərir. Çünki gedirsiniz, mebeli alırsınız, bəyəndiniz, ürəyiniz getdi o mebel üçün, rahat olun, bir əmin olun ki, mütləq ki, qiyməti cibinizə uyğundur. Və yaxud da ola bilər bu qədər pulunuz yoxdur. Deyir ki, darıxma, al, 2 ay sonra ödəyərsən. Və yaxud da divan almağa gəlmişdiniz, həm də yataq seçdiniz, ortalıq stolu seçdiniz, amma pulu sizə çox gəldi, 6 aya böldürürsünüz. Heç bir faiz ödəmədən kreditlərlə edə bilərsiniz. Göydən düşmə cihiz kampaniyası isə ailə qurmaq istəyən gənclərin işini daha da asanlaşdırır. Çünki 1990 manata həm yataq, həm də qonaq dəstəyini əldə edə bilərsiniz. Nur Mobilyə keyfiyyətli mebellər
ilə sizə xidmət göstərir. Bəli, böyrək və qaraciyər transplantasiyası artıq 2023-cü il avqust ayından icbari tibbi sığorta paketinə daxildir. Bu məlumatı bizə işinin peşəkar olan Mircəlal Kazimi söyləyib. Mircəlal Kazimi Mərkəzi Gömrük Hospitalında çalışır. Artıq 2023-cü ilin avqust ayından bugünə qədər 80-ə çox əməliyyat, transplantasiya həyata keçirdim. Bugünə qədərsə Azərbaycanda, Orta Asiyada, Qafqazda ilk dəfə qaraciyər köçürülməsi transplantasiyası edən həkimdir. İşinin peşəkarıdır Mircəlal Kazimi. Müraciət edin, sonra ay çox böyük məbləğlər lazımdır, müayinəsi var, müalicəsi var, köçürülməsi var, köçürüləndən sonra bir ömür istifadə etdiyiniz dərmanlar var, onlara pulumuz olmaz deyib səhətinizin bu olan problemini ərtələməyin. Çünki hər biri icbari tibbi sığorta ilə pulsuz qarşılanacaq. Təşəkkürümüzü bildiririk Mircəlal Kazimiyə və bütün komandasına. Çempion bizim... çayı. Çempion çayı 30 ildir ki, eyni dadı, eyni keyfiyyəti sizə təqdim etməyə davam edir və Çempion çayı yeni kampaniyası ilə hər kəsi sevindirir. 500 gramlıq çayı alırsınız. Qapağın altındakı kodu 4555-ə göndərərək 10 dəqiqə pulsuz danışıq əldə edirsiniz. Və yaxud da 250 gramlıq çayı alaraq qapağın altındakı kodu 4555-ə göndərib 5 dəqiqə pulsuz danışıq əldə edə bilərsiniz. Baxsel və Azərsel abunəçiləri üçün keçərlidir Çempion çayının bu kampaniyası. Çox danışıq, çox çay deyir. Bizim də hər səhər öz çayımız, qonaqlarımızın çayı çempionlandır. Geyimimizə görə təşəkkürümüzə də daha sonra İdə parfüm də bizdən təşəkkür gözləyir. Geyimimə görə Las Vegas mağazasına təşəkkürümü bildirəm əziz xanımlar. Hər gün onların bir geyim modelini sizə nümayiş etdirirəm ki, almaq istəyərkən çətinlik çəkməyəsiz deyə Zaurun geyiminə görə yenə mən Nəbi müəllimə təşəkkürümü bildirirəm. Hə, yenə Nəbi müəllimə. Öz atama təşəkkürüm. Təşəkkür edirəm Nəbi müəllimə. Vallahi Allah bütün valideynləri qorusun. Dünyasında yaşayan valideynlərə də Nuran mahnısını eşitdik sonra danışaq. Nuran, sən niyə danışmırsan? Yazı, danışdırmaq üçün. Orta mövqədə deyəndim. Qalıb ortada bir-birini yazın. Sənin ilk vahiyyən təqdim olunan zaman, mən düzün deyim, izlədim. Və çox xoşuma qaldı. Bir ulduzlar oradaydı. Bəli. Və çox böyük... Yerimizdə yaşadı. Danış. Burada mikrofon var yəni. Bilirəm. Hə, lap yaxşı. Burada necə, baxmaq? Olmur hə sənə? Əladır burada. Yox, burada rahat olmuram. Orada olanda. Bu qədər biraz narahat olma, çox rahat olursan sən. Yox, yox, narahat olma, kəbir. Yox, yox, problem yox. Gəl, Nuran, çox pozitiv enerjim var. Çox müsbət enerji alam. Sən, məhni yox, səni çox tez-tez çağıra bilərəm. Çünki məhni gəlib çox oxuyur. Beynim yandı. Mehini yox. Hə, məni başa düşün. Məni başa düşün. Deyirəm, mehri yox, amma səni verilişə tez-tez dəvət edəcəm. Bu dəvə də sən... Çox böyük məmuniyyətlə gələrəm, yəni. Danışmasam belə oturanım, çünki burada enerji çox gəşəyindir. Yaxşı, bəs mehin inciməz səndən ki, məni çağırmıqlar, səni çağırmıqlar, niyə getirmişsən? Yox, bəli. Hı? Bəli. Yaxşı, onda gəlsin mən.
sən oxuyarkən Zahar orada yaxşı səni təqlid elədi, o heç. Çox fərqli tərzim. Mən bu, əminəm ki, tamaşaçılarımız da beynində suallar var. Mətənə təsadüf edilmiş ki, ax saçlı oğlan deyə. Saçlarını boyuyursan. Aha. Düzdür, ağ atmışsan. Ağ deyil, əslində sarıdır. Yəni, sarıdır da işin çöndər ki, imici çöndər. Mənim yanımda qala-qala o da daltonik olum. Yox, oradan işıq düşür, ağ görsənir də yəni. Artıq köhnü saçımı sevə bilmirəm. Köhnü saçın nə rəngdə? Qara idi. Şabaldı rəngdədir. Qaydan kimi həm heç kim tanımır, bu biraz adam pisinə gəlir. Türkilərdə belə ifaçı, adı nədir? Onun şaka şukanda oxuyan oğlan var, saçını ağ belə eləyir. Kimdə yapayan? Şaka şuka. Onu oxuyan var, saçını da ağ eləyir, Türklərdə də var. Bildim ki, Tarık. Hə, yəni neçə vaxtda saçını artıq belə rəngə boyamışsan? İl yarımdır, belədir. Yəni, istədim sıfırdan dəyişim, iki saçımdan başladım, o da belə qaldı. Yaxşı diqqət çəkdi amma, düzdür. Yəni, bu səhnə üçün birinci qurban saçın başladı. Normalda papaq istifadə edirəm, onda heç kim tanımır. Çıxardan kim deyir, aa, sarı saçlı oğlan, biz sizi tanıyırıq. Haradan idiniz? Nefçalardan sizin görürlər. Orada belə saçla sizi qarşılığında nə deyirlər? Yox, mən belə getmərəm. Ora getmərəm. Deyir, ora getmərəm. Mən deyirdim bugün burada Nuran... Bəlkə biz mən aparıcılıq deyirəm. Ay da, inan Allah onu deyəcəm. Valla onu deyəcəm. Olar. Gəl Nuran. Siz bayaq burada durmuşdunuz. Gəl. Harada? Gəl yanıma. Burada. Dayanmışdım orada. Dayanmışdınız bəni. Mənimlə, mehinə nə deyə bilərsən? Ya, tərifsiz. Xayiş edəm, burada tərifli aparıcı olan mən tərif edəm. Mehin xanım, canlı oxuya bilməyən ifaçılarla bağlı fikirlərimizi alaq. Bu zarın rəyindən oldu. Deyəndə, indi zarın sual verdirəcəm. Canlı oxuya bilməyən ifaçıları mən peşəkar ifaçı adlandırmıram, ona görə onlar mənim üçün ifaçı sayılmırlar. Sadəcə bir xobbi kimi yəqin ki, bu sənətdədirlər. Zahur nə boğluya sualınızı verin zəmək. Zahur bəy, xoş gəlmişsiniz verişimizə. Xoş gəlmişsiniz. Qızıl vaxtınızı ayırıb bizim verişimizə təşrif buyurmuşsunuz. Nə yaxşı ki, bilirsiniz qızıl vaxtım olduğunu. Çünki bunu hamı bilsə daha yaxşı olar, amma buyur. Beynim yandı. Mən belə adamın beynini yandıram. Hayşə, mani onu xeyir qoy, sualı versin. Yox. Çox aparıcılar deyir ki, neyniyir bu zar nə boğlu qonaqlarına? Bizdə tanışmırlar ki, zar nə boğlu da danışırlar. Elə bir dili şey olur, danışa bilmir. Bəli. Zar cadı gətirib də orada. Orada kim durur, danışa bilmir. Gör, mən yazım. Mən yazım. Nurana suallar verək. Tamam. Var əlində hazır, buyur. Bəli. Nuran. Yaxşı ki, var əlində. Bəli. Bir vaxtlar fotoqraf olmasa, olmasaydın? Olmasaydım, barista olardım. Bəli. Mən kofe içməyə çox sevirəm. Bəli. Və kofe baristaların işini... İşini bəyəm. Bir gün bəlkə açarsan özünə bir kofe. Əslində arzumdur açmaq ki, kofe şoplar. Yəni, əslində qalsa, sənə dəstək olan, o şıqqı baba oxuyan zaman, orada olan müqayələrin dəstək olsa, bildiyim böyük bir kofe yer açabilirsin. İnşallah olar. Birinci də sizdən gözləyirəm dəstək. Efirdə reklamı yiyərsin. Efirdən reklam eləyərəm. Bu danışında belə kartımı atarım. Show Business-də Ruhi Əliyevə və Röya Xan mənə dəstək olmasaydı? Bugün burada olmazdım, bugün burada oturmazdım. Musiqiçilərlə, sənətçilik və sənətkarlarla və sizin kimi gözəl aparcılar mənə hal-hazırda sual verməzdi. Yaxşı, ilk sənə dəstək olan Röya Xan olub, yoxsa Ruhi Xanım olub? Niyə görə deyirəm? Kim kimə təsir eləyib bu dəstəyə? Mən deyim ki, adətən bu sual həmişə olur. Röya Xanım mənim həyatımda, buradan salamlayıram, çox önəmli yeri olan sənətkarımızdır. Hər zaman dəstək olub. Ruhi Xanımın yanında işləməzlikdən əvvəl də biz Röya Xanımla münasibətimiz var idi. Həm dostluğumuz, həm iş münasibəti. Fotoqraf kimi? Bəli, mən onun videolarını, fotolarını çəkirdim və çox ən böyük arxivi demək olar ki, Röya Xanımın məndədir hal-hazırda və hələ də yığırıq arxivini. Yəni belə, ilk Röya Xanımla bizim tanışlığımız olub, sonra Ruhi Xanım o bilib ki, mənim arzu və istəyim olub, bəli, müğənni olmaq, dəstək oldu ilk mahnımı. Mənə hədiyə etdi, klipimə hədiyə etdi, belə. Və buradan da təşəkkür edirəm. Sonra, amma yəni ilk Ruhi xanım? Müğənni kimi, bəli. Ruhi xanımı da efir vasitəsilə salamlayırıq. Doğrudan gözəl bir təqdimat idi, çox bəyənmişdim. Röya xana düet oxusaydım... Oxuyacaq. Nə olardı oxuyandan sonra, nə olacaq? Röya xanımın kütləsi də mənə tanıyacaq. Yəni, düşünürsən, tanımırmı Röya xanımın?
küçültmesi sənə? Təbii ki, yox. Yox, tanıya bilər də. Səni yox, paylaşır. Tanıyı, amma bir müğənnini, müğənni bax, nə zaman ciddiyə alınır? Tamam. Yəni, level-level qalxaraq. Xalqasının... Duet oxudun, ondan sonra kimlə oxuyacaqsın ki, bu level artırasan? Ondan sonra mən oxumayacağım, çox güman gəlir. Heç kimlə yəni duet oxumayacaq. Yəni, Röya Ayxanla oxumaq sənin level artımın yox, bitişin dəsinə qalır. Yəni, kariyer adı... Yaxşı mənada, yəni. Ya, onu deyəm, zarfat edirəm. Biz sənə necə dəstək olublarsa, Ruhi xanım, Röya xanım, mənə də elə Kənan Bayramov və Röya Ayxan elə dəstək olub, yəni bunu da deyim, biləsiniz. Və illər boyu hər zaman bunu da söyləyirəm, bu normal bir şeydir. Bir gün 6-8 mansı ritmdə oxusa idin? Oxuyacam. Onu da oxuyacaqsın? Bəli. Sən maşallah. Mahnı hazırdır Röya ilə o duet olaraq? Hazırdır deyəndə, yəni aranjman olunur. Mahnın adı nədir? Yox, demək istəyirəm. Dey, dey, dey. Çünki mahnı da, yox, yox, deyəm mənə. Dey, dey, ikisini də adım. Yox, yox, ola bilmək. Üzdürmə, problem yaşayar. Çünki Röya xanım qərar verməyib. Yaxşı, bu 6-8-i kim ilə oxuyardım duet? Mənə kim yaraşdırırsın? Sən misal. Mətanət Əsədova. Niyə də olmasın? Maraqlı olan. Pərviz də babat yazar sizdə. Bəli. Mən də sözdən yazarım. Fərqli tərzim, fərqli səsim. Fərqli səs rəngim olmasaydı, yüngül kopi işinə məşğul olacaq. Bəli. Bəli. Ölkəmiz, ölkəmizi Eurovision-da təmsil etsəydim. Etsəydim. Neçənci yer olardıq? Beşlikdə olardım. Beşlikdə olardım. Siz gənclərin özgüvəni çox xoşuma gəlir, valla. Yəni, biz sizin yaşınızda bu qədər, daha sonra yaş söhbət deyil, sənətin ilk addımlarında bu qədər özgüvənli olmamışıq. Çünki bizə əzəmlər çox olub ona görə. Bizi deyəndə daha doğrusu, yəni siz pakaliyyəndə. Daşıqdım. Rədd ol, salamat qal, mahnılar olmasaydı... Daha pozitiv yadda qalardım. Görürsünüz, siz deyirsiniz ki, daha pozitiv, amma oxuduğum mahnılar negativdir. Kim seçir bu mahnıları? Özüm. Ruh halı 2010-cu illərdə fəaliyyətə başlasaydım, indi tək verişə sizin qonaq gələrdim. Deyərdim ki, tək çıxıram. Hə, qadığa qoyardım. Yəni, mehindi, minadı, pərvizdə bilmirəm, amma mən tək çıxıram. Yox, nəsə, boş ver. Yox, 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 xoşma gəldi. Mina mikrofonu götürür, telefonu deyəcək. Nəsə. Amma o da gəlməyəcək. Bak, tək çıxmaq bilsən nə deməkdir? Ha, bilirəm. Tək adam gəlir, otur burada. Yəni... Yox. Yəni o, heç kimlə bərabər bir verilişdə olmaq istəmir. Və verilişi tam doldura bilir. Tam doldura biləcəyini düşünür. Məncə... Birinci oldu. Yəni, indiyə qədər bizim verilişdə tək yalnız Röya Ayxan olur. O da, bəli, ilk buraxışımız idi. Və veriliş var, saat vaxtımızda az idi. Yəni, tək gəlsən, gəlməyəsin. Yoxdur bizim elə fərqli. 3 saatdır bizim indi keyfirimiz. Və 3 saatda doğrudan da çox sənətkarlar var ki, sevirəm onun insanları. Hər zaman da deyirəm, amma 3 saat tək burada veriliş idarə etmək çox çətin məsələdir. Ona görə, bax, zarafat eləmə, xoşuma gəldi. Bizdə olmasa da başqa saat yarımlıq, 1 saatlıq, 2 saata yaxın verilişlərdə tək ola bilərsən. Belə bir iddian ola bilər. Bəli, onsuz da, mən... Bax, sən özlə... 1 saatlıq tək olsa. Bir dənə bir dənə. Özlə, mən fikir vermişəm. Bax, biz səni danışdırmayana qədər. Məni şərait yaratmırdı sən danışasın. Onlar sənə mani olur, elə tək çıxsan. Bəl. 1 milyonum olsaydı... Bizim aramızda heç kəs vura bilməz. 1 milyonum olsa onu necə xərcləyərdim? Necə xərcləyərdim? Baxım məhsulları alırdı. Ha, deyə Pərviz cavab verdi. Baxım məhsulları alardı yəqin ki. Biz Türkiyədən qayıdırdıq, bir çamadan Nuranın maskaları. Hamısı da xarab oldu, istifadə eləmədi. Niyə xarab oldu? Çox almışsan da, çox almışsan. Tarixi keçib də yəqin. Hədə, yəni çatdırmadım olaraq istifadə edəm. O qədər almışdım ki, ancaq mənə çəmədanlarım idi yəni. Bəs xaricin yanında niyə bu? Özünə baxım üçün nələrsə alırsan. Çünki burada bahadır ona görə. Hə, onu bildim, bunlar etsin.
Yaxşı, gəlində niyə bir Röya xana, Röya xanıma, Ruhi xanıma bir hədiyə almazdan? Bir dəqiqə. Sualı başdan alın və cavabı verin. Dedim 1 milyon mu olsa? Bəli. Dedim gedib özümü xaricdən. Bütün insanlara hədiyə alardım. Necə alardın? Yalanla. Bu qeyri səmimidir. Yox, kofe yeri açardım. Ha, kofe yeri açardım. Sonra... Albom çıxardardım. Yəni çoxlu mahnılar alardım. Bu arada mahnılar o qədər bahadır ki, yəni ona görə gec çıxardıram. Həmişə sual verirlər ki, niyə mahnıların gec çıxır? Yenə də bax çaydın, kofe, mahnı, albom yenə də Ruhi xanıma, Röya xanıma bir hədiyə almadın. Necə? Aldım da ilk başta dedim. Yox, demədim. Mən dedim, sən davam elədin. Yəqin o gizlincə hədiyə alıb, onların könlünü xoş etmək istəyirəm. Yaxşı, bura, indi hardan qazanırsan? Mən hal-hazırda dediyim kimi Röya xanımın komandasında çalışıram. Onun videoları, fotoları, arxivini yığırıq, sosial medianı... Nə qədər pul verir ki Röya xanım sizə? Onu deyəm mənə. Onu da deyəm. Bəs Röya xanımdan bir gəlirim varmı? Ona yəni çalışırsan? Bizim işbirliyimiz çoxdan bitib. Ha, bitib? Bəli. İndi Ruhi xanım sənin üçün heç bir maddi və ya mənəvi köməkli yoxdur. Xeyr, xeyr. Yoxdur. Xeyr. Bəs tək Röya xanım onda dəstəkdir sənə? Bəli, şov çalışıram. Şov proqramlara gedirsiniz? Bəli, şov proqramlara getmirəm, amma hazırlaşıram. Ha, getməyə. Hazırlaşsın. Tamam, onda bax bir mahnı alanda, aha, onun ödənişini kim verir? Röya xanım mı verir, yoxsa sən mi verirsin? Mən dediyim kimi çalışıram, maaş alıram, asta-asta yığıram və mahnını alıram, belə. Tamam, bizim qoturduq rubrikamız da var, ifamız da var. Zaur, hansını edək? Tərlan Nolxalıyla qutu rubrikamız var. Mən bir dənə söz deyim. Ekskluziv də o duetiniz bugün. Ha, amma Mina, ehtiyatlı ol. Hələ oxumamısan, bir də qərar ver. Bax, kimlə oxuyur duet, sonra böyük səsküyə səbəb olur. Nə pisdir ki? Səsküyə səbəb olur, daha da... Reklam özü də reklamdır. Daha da reklam olunur. Bu nəyə pislik olur? Narahat olma, men. Sən bugün yola salaq. Səni babat antireklam elətdirəcəm. Baxarıq canım mənim. Buyurun Mina və Tərlandan İrva Elçidə ekskluziv. Sənlə çoxlu danışacağım. Mina gəl bura.
buyurlar. Təklif kimdən gəlib? Ekskluziv olaraq rəngarəng səhərdə dinlədiniz bu mahnını. Təklif bizim bir yerdə çalışdığımız hər kimizin prodüsterdən Ziya İmanlı, bizim İmanov bizim dostumuzdur. Aha. Əsasən mənimlə prodüsterluqdan əlavə dostluğumuz olub. Onun öz production-u falan belə. Sonra Minayla. Dedi ki, Minayla oxuyur. Minayla çalışırdı. Biz bərabər çalışırıq Ziya. Deyən kimi hə dediniz, yəni düşündünüz. Onun şirkəti var, milli onlarla çalışıram. Sonra mənə təklif elədi ki, Tərlanla mən həm də çalışıram. Bərabər istəyirsinizsə bir duet eləyin. Həm tamaşaçılara maraqlı olar, həm də ki, yoxlayın özünüzü. Tərlan kimlə duet eləyir? Yaxşı olmur, hə, nəticə. Bəli, bəli. Yaxşı olmalıdır inşallah. Yaxşı olmalıdır. Əslində, mən deyim ki, bir dənə üzr istəyirəm. Əslində, mən deyim ki, bu mahnıda nəsə belə tam qeyri-adilik falan bir şey yoxdur. Niyə? Çünki, belə deyək də, mahnının tərzi tam olaraq mənə yaxın olan bir şeydir. Yəni, hiss olunur ki, yəni, bu biraz meyxana tərzidir bu. Sadəcə olaraq, Mina ilk dəfədir ki, belə bir repertuara yaxınlaşır. Onun üçün elə fikirləşdik ki, elə bir çətin bir yollardan istifadə eləməyək. Amma məncə normal alınıb, gecəni gündüzə qarışdırmayaq, bu dueti başqa duetlərə qarışdırmayaq. Ooo, indi o TikTok-a işləmək buydu. TikTok işləmək buyurdu. TikTok'un neyine lazım? Bəli, verilişimiz devam edir. Onu söyleyeyim ki, hara gitmək istəyirsən? Sən. Ben burada. Elbirdim durmak istəyirsən. Yox, siz gördüm, siz görmürəm onu. Onu söyleyeyim ki, ola bilər birden etrafımızda olar. Elə insan ola bilər, ehtiyac olar. Bəzən bölgələrimizdə elə insanlar var ki, qara ciyarında, böyrəyində problem var. Çox böyük məbləğdə pula ehtiyac var ki, 50 min qara ciyarı köçürməsinə görə. 50 min var deyə getmirlər, həkimə belə müraciət etmirlər. Hələ onun müayinəsi var, müalicəsi var, əməliyyatdan sonra bir ömür istifadə olunan dərmanlar var. Artıq dövlətimiz 2023-cü ilin avqust ayından etibarən böyrək və qaraciyər transplantasiyasını icbari tibbi siğorta paketinə daxil edib. Bu məlumatı da bizə Mirzəlal Kazimi verib ki, Azərbaycanda, Orta Asiyada, Qafqazda ilk dəfə qaraciyər köçürməsini həyata keçirən həkimdir, işinin peşəkarıdır və Mirzəlal Kazimi Mərkəz Gömrük Hospitalında çalışır. Yaxınlaşıb müraciət edə bilərsiniz. Müayinə, analizlər, əməliyyat, yəni transplantasiya və bir ömür istifadə etdiyiniz dərmanlar pulsuz olaraq dövlət tərəfindən icbari tibbi siğorta paketinə daxil edir. Heç bir ödəniş etmədən əldə edə bilərsiniz dərmanları da. Əməliyyatı zaten bildiniz. Bu məlumatı mənə verdiyinə görə Mirzəlal Kazimi sizə şəxsən və komandanıza təşəkkürümü bildirirəm. Çox sağ olun. Verilişimizin baş sponsoru oftalmoloq cərrah Gülşən Dikməndi, işinin peşəkarıdır, Badam Klinikasında çalışır, Nurgöz Mərkəzində çalışır. Gözünüz zəif görürsə, qaşınırsa, narahatçılıq hiss etdiyiniz an müraciət etmək lazımdır göz həkiminə. Çünki sonra gec ola bilər. Və onu da söyleyeyim ki, mirvari suyu əməliyyatı icbari tibbi siğorta ilə tamamilə ödənişsizdir, müayinəsi də ödənişsizdir. Analizlər, əməliyyatdan öncə vacib analizlər var ki, onlar da ödənişsizdir və əməliyyat, mirvari suyu əməliyyatının özü də ödənişsizdir. Təşəkkürümüzü bildiririk. Keyfiyyətli mebellərin tək ünvanı Nur Mobilyadır və biz yalnız çempion çayı içirik veriliş zamanı. Evimizdə də çempion çayından istifadə edirik və bizim verilişimizin İdə parfümü var ki, İdə parfümdən yoxdur. Qonaqlarımıza da hədiyəmiz var. Orada hədiyəli kolleksiyanda görürsüz, bəli, xəmsə ətri də var onun içində. Demək, hər bəyər, bayramda sevdiklərinizə hədiyə verə bilərsiniz. Yaxından çəkin zəhmət olmasa. Bir dənə qalıb əlimdə, güya xanımlar üçün. Sən demək, unutmuşam, buradaydı. Deyəcəkdim, bunu Məhinə verim. Sonra Məhin deyər ki. Məhin. Hə, mən Məhin deyirəm. Mən Məhin deyirəm, sən dirək. Məhin. İdə parfüm. Doğrudan burada kolleksiyası da var. Hədiyə eləyə bilərsən, bax, Pərviz. Mətanət xanım Əsədovaya ala bilərsən, belə bir. Məncə Mətanət xanım daha bahalı şeylərə layiq. Gedərin İdədən daha bahalıları seçərik. Yəni, İdən ən bahalı. İdən ən bahalı. Bəli, İdədən ən bahalısını bir neçə kolleksiya yığarsan, Mətanət xanım Əsədovaya hədiyə edərsən. Çünki doğrudan da hədiyə üçün ən gözəl parfüm elə İdədir. Deməliyim. Tamaşaçılarımız görmədi reklam arasında, burada bir cığallıq olduğu üçün.
bir-bir qutulardakı şəkillərə baxmağa çalışdı Tərlan. Ona görə də bu gün bu yarışmanı ən sərt şəkildə edəcək Tərlanla. Zor sildin lövhədəkiləri. Yavaş yavaş. Deməli Tərlan, şərtlərimiz nədir? Lövhədə bizim 7 variantımız var. Seçimdə. Və 7 şəkilimiz var. Birinci şəkili seçirsən, sonra baxırsan, oradakı variantlardan birisini seçirsən, o şəkilə uyğun o variantı istifadə edirsən və o variantı yalnız bir dəfə istifadə edə biləcəksən. Odur ki, variantları seçərkən o biri şəkillərin nə olduğunu, kim olduğunu bilmədiyin üçün bir qənaət eləməlisən. Kimə bunu həqiqətən də deyimmi, bunu qənaət etməyəcək qədər buna layiqdirmi? Seç. Buyur. Şəkili seçirəm, sonra getirəm. Yox, rəngi seçirsən sonra. Ha, rəngi seçirəm. Siz də kömək eləyə bilərsiniz. Farviz bəy. Sonra variantları səsləndirəcəm. Səsək də, ya Allah. Başlayalım, gəlin. Sarıdan. Bu aç. Özünü aç. Götür. Kimin şəklidir? Adını çəkib göstərin. Akşin Fatih. Variantlar. Bu məşhurun mənfi cəhətini deyil. Səncə hansı variant? Zəng edib, şam yeməyinə dəvət elə. Onun haqqında heç kimin bilmədiyi bir məlumatı açıqla. Buradan ona duet təklifi et, biz zəng edəcəyik. Mahnısını oxu, ona dosyana bir məsləhət ver. Bir məşhurla olan, bu məşhurla olan xatirəni bölüş. Bizimlə bölüş. Gəl elə, bunu öş götürmüşəm. Ya 1 ya 6 maraqlıdır. Hə. Bir, bu məşhur mənfi cəhətini denə. Bilirsən mi mənfi cəhətini? Amma onu düşünün. De, bir dəqiqə, bir dəqiqə. Denə. Özünü Tarkanların üstün tutması. Akşın Fatih özünü Tarkanın üstün tutmuş. Hə, açıqlama vermiş də bir dəfə elə. Mənfi cəhətidir. Mənfi cəhətidir. İnsanın özgüvənidir də. Yox, mən mənfi cəhətidir. Özüm mən belə baxanda açıq deyim. Mənim üçün Akşın Fatih də, sən də Tarkanın üstünsüz. Mənim üçün. Mən dəyərləndirmirəm. Mən özümü necə, yəni, az jurnalistlərdən üstün tuta bilərəm? Mən Tarkandan dedim, az jurnalistlərdən deməyəm. Yox, burada sənət yönündən yanaşıram. İnsanlıq baxımından yanaşıram. Tərəfdən yanaşırıq da biz bəsərlərə. Tamam, onda Tərlan, bu ölçüdən variantları seç. Amma Pərviz birinci variantı seçdi və dedi. Mən neynə məliyəm, Pərvizin bu variantlardan birini seçməlisən. Hə, birini seçməlisən. Amma bax, düşünün ki, məsəl üçün, bunu seçsəz mənfi bir cəhət. Bəlkə orada elə bir adam var ki, o mənfi cəhətini demək istəyəcək. Ha, başa düşdüm nə demək. Amma tez bir zamanda olmalıdır. Məşhurda olan xatirənin bizimlə bölüşü. Hə, bölüşü. Biz döyüş vaxtı Akşın Fatih ilə, belə deyək də, yardımla bağlı bölgələrimizə üst tutmuşduq. Yəni, tam döyüş bölgəsində olmasa da, cəbhə yaxınlığında olan bölgələrə, orada əsgərlərimizdən görüşəndə maraqlı xatirələrimiz olmuşdu. Və hətta bir yerdə əsgərlərlə görüşüb, meyxanım üçün xatirələr bölüşürəm də. Hə, heç nə. Əla, uğurlarınız bol olsun. Öpürəm, Akşın. Sən belə yola verdik. Bu qalır. Növbəti şəkil. Növbəti şəkil. Bir rəng deyin, oradan bir rəng deyin. Nədir, yerin dəyişdirdim. Bən öfşəyi. Ağa Mirzə. Göstərin. Pərviz. Şəkili göstərin. Sən də fikirli bilərsən. Ağa Mirzə, üstadımız. Variantlar, mənfi cəhəti, zəng eləyib, şam yeməyini tez bir zamanda olmalıdır. Hə, onun haqqında heç kimin bilmədiyi bir həqiqəti demək, buradan onu duet təklif etmək, dosyana bir məsləhət vermək. Vallahi. Tez bir zaman, bax, son 6 dəqiqəmiz qalıb. Zəng eləyib, şam yeməyini iftara bir gün dəvət eləyərəm. Onu buradan zəng eləyəcək, yarışma bitsin. Eləyərik. Növbəti rəng, gəl bu rəngi, Pərviz sən seç. Zəng edin yuxarıdan ağa bir zəmək ilə. Gözdə bu məsələdə yardımcı olsun. Pərviz sən seç. Seçək də. Bax, götür şəkli. Roza Zərgərlə. Şam yeməyini saxlamalıydın. Göstərin şəkili. Problem yoxdur. Onu da eləyə bilərik, şam yeməyi. Zəng edin. Şəkil. Şam yeməyi yuxarıdaydı. Yoxsa... Şam yeməyi hansıydı? Yuxarıda ikinci. Bu getdi. Onu artıq seçin. Roza Zərgərliyə nə təklif eləyə, nə təklif eləyə, bu variantlardan alsın. Heç kimin bilmədiyi bir həqiqət deyə bilərsiniz, duet təklif eləyə bilərsiniz, dosyana məsləhət verə bilərsiniz, dosyana məsləhət verə bilərsiniz. Nə deyə bilərsiniz? Nə bilim, həmişə belə təravətdir. O, yox, o məsləhət deyil. Mən nə bilim, valla, yəni əslində nə olur, indi hal-hazırda beynimdə elə bir şey yoxdur da, ona məsləhət verəm. Amma Roza salamlayıram. Qardaş, buradakı şərtləri pozmaq lazım deyil. Mənfi cəhətini deyə bilərsiniz. Mənfi cəhəti, valla, mənim yandı hansı. Heç kimin bilmədiyi bir şey bilirsə, onu deyə bilərsiniz. Pərviz deyə bilər. Mən bilmirəm. Pərviz, kömək elə də bu məsələdə. Bu variantı seçirdi. Duet təklif eləyərəm Rozaya, haçansa inşallah. Yox, haçansa olmayacaq, burada zəng gələcək. Normal təklif elə burada. Buradan, yəni... Yox, elə yox. Dinin Roza xanım, mən sizdən duyu çoxmaq istəyirəm. O dosyana bir məsləhət verərəm, amma nə məsləhəti, onu gəlib fikirləşəm. Elə şey yoxdur, vaxt gedir. Zaur, Pərvizin gözlərindən oxuyuram ki, mən onun haqqında heç kimin bilmədi məlumat deyə bilərəm. Yox,
Deyə bilərəm, amma demərəm. Nəyi? Mikrofona dönə. Nəyi? Mən deyə bilərəm, heç kimin bilmədiyi Roza xanım haqqında bir məlumatı. De. Dəstəyir, amma mənə kömək eləyir. De də. Bəli, yəni kömək olaraq. Ha, buyur. Roza xanım Qəzənfər Abbasovun yanında muğam dərsləri alır, artıq muğam da ifa edə bilir. Aa, indi alır. Heç kəs bilmir bunu. Mən bunu ilk dəfə açıqladım. Heç Roza xanım bunu heç vaxt yayımlamayıb. Mənə vəziyyətdən sağ olun. Yaxşıdır. Bilirəm, siz yani, daha qalmaqallı bir şey gözləyirdiniz. Yox, əslində çox maraqlı. Biz səndən gözləyirdik sadəcə olaraq. Belə yox. Doğrudan maraqlı məlumat idi. Tam razı. Çünki Qəzənfər müəllim işinin peşəkarı, xalqın sevdiyi sənətkarı. Aç, davam elə, tez. Kimdir o? Nəfəs. Niyə elədim ki? Yox, niyə belə könül sıxartdın? Ay Allah, könül. Yaxşı, nəfəs, nəfəs. Nəfəsə, nə bilim bu. Mənfi cəhəti, duet təklifi, Bosyana məsləhət verir. Mahnısını oxuyub məsləhət verə bilərsiniz. Bosyana məsləhət verir. Buyur. Nə? Məsləhət verirəm ki... Mən deyim. De. Məsələdə yardımçı olsun. Hə, buyur olsun. Toylara mühafizəçi ilə getmək lazım deyil. Heç kim heç kimi öldürmür toylarda. Nəfəs toyları mühafizəsi ilə gedir. Videolar var da, görə bilərsiniz. Mənim səhifəmdə də var. Yox, mən Tərlanın qəşəng məsləhəti var. Mən məsləhət verərəm ki... Razı deysən bu məsləhətlə? Ya, razıyam, amma mən tam əmin deyiləm. Mən çünki elə məclis olub ki, orada mühafizəçi ilə görməmişəm nəfəsi. Aha, buyur. Amma belə məsləhət verə bilərəm ki, daha peşəkar musiqiçilərə yaxınlaşıb daha zövqlü sözlər yazdırsın. Oxuyma. Yəni zövqsüz oxuyur. Zövqsüz oxumur. Zövqsüz sözlərdən mahnılar oxuyur. Ya mən öz gördüyümü deyirəm ki, mən deyirəm birini ki... Birini yaz, hədiyə elə də nəfəsə. Məndən üstəsə eləyərəm. Yox, pulsuz parası, bax birini hədiyə elə. Niyə pulsuz eləyim ki, nəfəsə pulu... Nə olacaq ki? Pulsuz eləyərəm, pul olmayan. Pulsuz eləyərəm məsəl üçün, bax bizim qardaşımıza. Çünki təzə-təzə can atır. Nəfəsin pulu var. Yox, bax mən heç nə. Kiməsə gedib pul verib yazdırır. Bir dəqiqə, bir dəqiqə qulaq. Bəlkə də, bəlkə də heç nəfəs oxumaz. Heç bilmək olmaz indi bilmək. Oxumaz, can amma oxumaz, doğrudan da nəfəs desək ki, mənə ver, pulsuz mahnı verməz sənin nəfəsə. Hə ya yox? Yox, bir sən necədir məsələ. Nəfəsin pulu var. Qardaş, yəni, pulunu versin. Vermir də, vermir. Yəni, pulu vermirsən, yəni mən... Yəni, havayı mahnını niyə verməliyəm ki? Nəfəsə borcum yoxdur, axı belə pis məsələ. Belə, belə adamdır. Niyə? Yox, qardaş, hə, ehtiyacı olan adama verərəm. Çörəkçi ver, çörəkçiyə məsəlini, yəni belə öz... Pərviz dur belə. İndi, mənfi cəhəti, duet təklifi mahnısını oxumaq. Allah, heç benim bilmirəm. Mahnısını bilmirsən heç bir mahnısını. Yəni, mahnısı, yəni əzbər yadımda deyil axı mahnısı. Aha, mahnısı demək bəzi bilən mahnısı yadımda deyil. Amma heç kim mahnısı əzbər yadımda. Mənfi cəhəti, mənfi. Pərviz adaşının haqqında nə deyə bilərsən? Mən 2012-2011 filan o ərəfələrdə daha çox Pərviz Bülbüləyə qulaq asırdım o dəyişmələrinə filan da. Çünki onun istedadı həqiqətən çox istedadlıdır. Bədahətən çox gözəl yəni sözlərdən istifadə edir filan. Mən istəyərdim ki, yenidən nəsə eləsin. Yəni mənfi cəhədi meyxan oxumamaq. Ona geri planı atmağıdır. Ha, yəni adam deyir ki, mən tam meyxanaçı eləmirəm. Hə, biraz musiqiyə yönəlib ona görə. Deyiləm, çünki meyxana ilə də məşğul olur. Meyxana da az deyib, olur da. Mənfi cəhətindir. Ön planda bu günləri belə deyək də. Sənin kimi. Yəni bu günləri... Keçən dəfə yenə müsahibə verdi ki, mən çox yaxında çalışan meyxanadan çıxmıyım ümumiyyətlə. Yo, biz yenə bunu dedi. Bu günləri belə deyək də, daha potensiallığı bunda daha azdırsa... Mənfi cəhətindir. Yəni mənfi cəhət deməzdim də mən ona... Necə yanı yoxdur? Yoxdur, əstağfurullah. Mənfi cəhət hamımızda var. Deyin, amma mən konkret olaraq hansısa bir mənfi cəhətini deyə bilmirəm. Yəni mənim hər gün yanımda olan adam deyil. Vəssalam. İki şəkilimiz qaldı, iki variantımız qaldı. Göstərəcəm. Buyur, biri... Biri Şəbnəm Tozdur. Bayaqları reklam dəqiqələrində Şəbnəm də buyursun. Birinin mahnısını oxuyursunuz. Dedi ki, Şəbnəm deyib ki, mən Tərlanla belişim. Tərlanla yox. Elə dedi, mən meyxançılarından çıxmaq istəmirəm. Bir dəqiqə, mən dedim ki, Şəbnəmi canlı xəttə qoşun, Tərlan sözünü o deyə bilməz. Tez, iki dənəsində, bax, Nigar Şəbnəmdə, kimdir orada? O biri şəkili gördüm və göstərmirəm. Bəli, göstərmirəm sadəcə olaraq. Şəbnəmi mahnusun, Şəbnəmi mahnusun. Duyət oxumuşsunuz da. Hə, də oxumuşuq da. Oxuyun da. Nə edim mən dili bimar. Bir musiqisçilərimizə bir can qataq, məncə. İnci qrupu. Maşallah, orada 4 nəfər musiqiçi oturur. Elə bil ki, böyük bir orkestrdir. Bir dənə deyim, qısa. 30 saniyə. 30 saniyə. Nə edib, bir dənə zümzüm eləyin, elə mənim mahnımı. Nə edim mən dili bimar. Artıq. Mən sevdiyi gözlərə, mənə meyləyilə mir olur.
Artık verişimizin sonudur. Mina, teşekkürler. Ben teşekkür ederim. Mehin, teşekkürler. Uğurların bol olsun Nura. Yeni de davet edeceğim seni, söz veririm. Parviz. Ben de söz veririm, sana söz yazacağım. Aynen. Sen musiqini tatman yazacaksın. Kardeş, işinin peşekarısan, uğurların bol olsun. Sen doğrudan da yaxşı jurnalist ve yaxşı da dostlar. Tərlan Noxan, eşk olsun. Dost olun, var olun. Aziz tamaşaçılar, size teşekkürümüzü bildiririk. Sabah eyni saatte ve eyni mekanda. Görüşeceğiz inşallah. Özünüze yaxşı baxın sabaha kadar.